Salam əsgər, salam Azərbaycan və salam yenə də artıq neçənci gecədir ki, oyaq qalan xalq. Şəhidim var Azərbaycan. Bu xəbərlə başladığım üçün çox üzgünəm. Düşünürəm ki, bu gecəni də biz oyaq qalacağıq. Ermənistan Silahlı Qüvvələrinin sentyabrın 12-sindən etibarən törətdiyi təxribatların qarşısının alınması zamanı şəhid olan 6 hərbi qulluqçumuzun da adı açıqlanıb. Müdafiə Nazirliyinin yaydığı siyahını təqdim etmək istəyirəm. Baş çavuşumuz Hüseynli Rəşad Ramizoğlu, əsgər Balaşzadə Röyal Atduxanoğlu, əsgər Kəlbiyev İsa Rəhimoğlu, əsgər Qarazadə Nicat Malikoğlu, əsgər Qəmbərli Rəşad Əlzaminoğlu və əsgər Süleymanov Turxan İdrisoğlu. Allahdan cəmi şəhidlərimizə rəhmət diləyirik. Şəhidlərimiz bizim qəlbimizdədir. Onlar heç bir zaman unudulmayacaqlar. Onlar unudulduğu an ölə bilərlər. Onlar bizim əbədi yaşarlardılar. Amma bundan sonra düşmənin yuxusu əbədi qaçacaq. Çünki istənilən sahədə, ard-arda uğurlar qazanan Azərbaycan adlı bir məmləkət var. Müzəffər və yenilməz bir ordusu var. Və qisas əməliyyatımız çox ağır oldu bu dəfə. Hər zamanki kimi, nəinki canlı qüvvələrindəki itki, hərbi obyektlərinə vurulan zərbələr. Və təbii ki, bunun fonunda ən böyük zərbə nədir? Mənəvi zərbə ki, xalq olaraq həm də onlara birliyimizlə o mənəvi zərbəni vura bilirik. Və sentyabrın 12-sindən 14-nə dək davam edən erməni təxribatı nəticəsində bizim şəhidlərimizin qisası alınan zaman hansı əməliyyatlar keçirdik və düşmənə necə zərbələr endirdik? Ordumuzun əməliyyatı nəticəsində Ermənistan Silahlı Qüvvələrinə məxsus Gorus rayonu və Novruzlu yaşayış məntəqəsi istiqamətlərində 2 ədəd S-300 radarı, 3 ədəd S-300 buraxıcı qurğusu, Basarkeçər rayonu və aşağı qaranlıq yaşayış məntəqəsi istiqamətlərində 2 ədəd S-125 radarı, eləcə də xeyli sayda canlı qüvvəsi məhv edilib və yaralıları var. Düşmənin 400-dən çox itki verdiyi bildirilir. Ermənistanın əməliyyat zonasındakı hava hücumundan müdafiə sistemi də çökdürülüb. 1 ədəd JTL radioelektron mübarizə vasitəsi, 20-yədək top və haubitsa, ondan çox mina atan və 6-sı sursatla dolu olmaqla ümumilikdə 32 ədəd avtomobil texnikası sıradan çıxarılıb. Bundan başqa Ermənistan Silahlı Qüvvələrinin bölmələrinə məxsus 1-i sursat dolu olmaqla 3 ədəd KAMAZ, 1 ədəd Ural və 1 ədəd UAZ markalı avtomobil, 3 ədəd mühəndis texnikası, 3 ədəd mina atan, 1 ədəd İqlaes daşınan Zenit raket kompleksi, 135 ədəd müxtəlif avtomat, pulemyot, qumbara atan, 20 qutu əl qumbarası, 2 ədəd optik cihaz, 2 ədəd rabitə vasitəsi və 14.500-dən çox döyüş sursatı qənimət olaraq ələ keçirilib. Ümumilikdə qarşı tərəfin 53 döyüş mövqeyi, 2 mina atan atəş mövqeyi, xeyli sayda hakim yüksəkliklər nəzarətə götürülüb və zod istiqamətində yerləşdirilib. Ki, dünəndə görüntülərini təqdim etdik, 538-ci əlahiddə dağıdıcı briqadasının daimi diskalkasiya məntəqəsi, 2 ədəd S-300 və 2 ədəd S-125 divizyonlarının start mövqeləri darmadağın edilib. Əməliyyat zamanı Kəlbəcərə təhlükə yaradan və Ermənistanın ən böyük hərbi bazalarından biri də darmadağın edilib. Təbii ki, biz bunu böyük bir gürur hissi ilə oxuyuruq, amma bunun onlara nə qədər böyük zərbə olduğunu hamıdan yaxşı ədalət müəllim bilir. Hər vaxtınız xeyr olsun. Şəhidlərimizin hamısına Allahdan rəhmət dilirik. Allah rəhmət etsin. Bugün Azərbaycan ordusu məhz bu şəhidlərimizin sayəsində bizim tarixi torpaqlarımızda düşmənin bizə qarşı təxribatlarının qarşısını alır. Nəticə itibarilə biz əgər 2 il bundan qabaq Ağdam, Tərtər və ya Goranboyun cəbhə xəttində yaxın ərazilərdə düşmən təxribatları barədə məlumatlar oxuyurduqsa, bugün artıq biz Gorusda, Zodda, Qafanda, Basarkeçərdə ordumuzun məhv etdiyi düşmən obyektləri haqqında danışırıq. Bunun arasındakı fərqi, əhəmiyyəti yaradan məhz bu son 2 gündə açıqlanan o 77 qəhrəman övladımızın hesabına mümkün olmuşdu. Təbii ki, heç kim istəməzdi ki, biz itkilər verək, şəhidimiz olsun, məhsuslar olsun ki, yerləşdiyimiz coğrafiya və Ermənistan tərəfinin
başka qüvvələr tərəfindən dəstəklənərək Azərbaycana və yaxud da Türkiyə zaman zaman Gürcüstana qarşı ərazi iddiaları irəli sürməsi bu 2 milyondan ibarət kiçik bir toplumun nə qədər regional bir təhdid olduğunu nümayiş etdirməlidir. Dolayısıyla desək biz bugün yalnız Azərbaycan adına deyil, beynəlxalq və regional təhlükəsizlik adına separatizmin və işğalçı dövlətlərin fundamental əsaslarını çöktürürük. Bu bir sadəcə bir Azərbaycan-Ermənistan münaqişəsi deyil. Bu işğalçının çöktürülməsi, tükəndirilməsi istiqamətində atılan bir cəzalandırma əməliyyatı kimi baxılmalıdır. Nəticə etibarilə Azərbaycan bu son əməliyyatlar çərçivəsində dünyayı nümayiş etdirdi ki, Ermənistan məğlub tərəf kimi üzərinə birgə bəyanatla düşən məsələləri yerinə yetirməyə əvəzinə tamamilə məğlub tərəfə yaraşmayacaq bir şəkildə Azərbaycan sərhədlərində kifayət qədər ciddi tərkibdə sizin də bu məhv edilənlərin siyasidir, həm də bu siyahı hələ tam olmaya bilər. Niyə? Bəli. Görüntülər əldə olunduqca, onlar emal edildikcə, araşdırıldıqca sizdir mətbuata veriləcək. Bu qədər silahın, sursatın həm də Azərbaycan sərhəddində konsentrasiya edilməsi onu göstərir ki, Ermənistan heç də məğlubiyyətini qəbul etməyərək mövcud reallıqlardan yayınmağa, üzərinə düşən öhdəlikləri yerinə yetirməməyə və Azərbaycan əskərinin həyat və sağlamlığına, o cümlədən azad olunan ərazilərdə həyata keçirilən bərpa quruculuq işlərində çalışan mülki vətəndaşlarımızın həyatı üçün təhlükə və təhdid törətməkdən çəkinmədi. Növbəti təxribatlar isə Ermənistanın vətən müharibəsinin eyni gününə nisbətən daha ağır bir itkilərə məruz qalması ilə nəticələndi. Yəni, vurulan S-300 komplekslərindən əgər bir söhbət gedirsə, tam kompleksin birinin dəyəri 300 milyon dollardan yuxarıdır. Burada 2 radar, 3 atıcı qurğu sıradan çıxarılırsa, toplam digər silahlarla bir yerdə 1 milyard dollardan söhbət gedir. Biz vətən müharibəsinin toplam 44 günü zamanı vurduğumuz ziyan 3,84 milyard. Bəli, İqtisad Universiteti müəllim professor heyəti hesablamışdı və 1 milyard dollarda digər itkilər var idi ki, görüntülər əlimizdə yox idi. Toplam 5 milyardlıq itkini də cənab prezident açıqlamışdı, 4-5 milyard. Amma bugün biz artıq yalnız bir gündə 7 saat ərzində 1 milyard dollardan yuxarı bir vəsaitdən danışırıq. Maraqlı olan orasıdır ki, Ermənistan tərəfi başına dəyən yumruqlardan düzgün nəticə çıxarmır. Bugün artıq biz tam belə deyək, məsuliyyətlə deyə bilərik ki, 53 mövqey ki, Azərbaycan ordusunun nəzarətinə keçib, o mövqeylərin ən azı 20-sində düşmənin əskərlərinin ölüsünün qoyub qaçdığı da məlumdur. Bu görüntülər var, əlimizdə də var, yayımlamıram mən şəxsən. Niyə bloklanmaya dərhal məruz qalılam deyə bundan çəkinməyə çalışıram. Çox aktivdirlər. Amma Azərbaycan tərəfi də 100 cəsədin qaytarılmasını təklif edib. Paşinyan bugün 135 nəfər artıq elan elədi. Amma siyahları dərc edə bilmirlər. O 400 nəfərlik rəqəmi mən çıxarmışam Ermənistanın itkilərin şəxsiyyətdə. Texnikalarda deyil, texnikalar fərqli bir saytda dərc olundu. Bu 400 nəfərlik itki, amma bura biz əlavə eləyək qaytarılmayan cəsədlər, bura əlavə eləyək səngərdə qalanlar, bura əlavə eləyək neytral zonada qalan erməni cəsədləri, bura əlavə eləyək itkinləri və əsirləri. Ədalif mən, bir məqamı da əlavə edin, xahiş edirəm. 3 gün qabaq demişik, 100 cəsəd var, gəlin götürün. Bir maraqlanan var mı? Bilirsiniz mi, onlar bunu götürməkdən ötürü üz də yoxdur. Nə üzlən bunu açıqlayacaqlar. Baxın, biz identifikasiya məsələsi var, müharibədir. Burada mərmi birbaşa olaraq əskərin yaxınlığına düşə bilir, cəsəd tanınmaz hala düşə bilir. Buna görə ola bilsin ki, biri bugün elan olunur, biri sabah. Bəzən DNK-ya ehtiyac qalır. Biz vətən müharibəsində də bununla rastlaşırdıq. Mən də qohumlarımdan birisi sadəcə DNK ilə təyin oluna bildi. Burada məsələ ondan ibarətdir ki, biz siyahları məlum olduqca dərc edirik. Ermənistan tərəfi hələ siyahı dərc edə bilmir. Bilirsiniz mi niyə? Çünki o siyahı dərc olunanda kimsə övladın şəhid olduğunu bilir, amma siyahıda adını tapmayınca bir səsi çıxacaq. Bax, məqsəd bundan ibarətdir. Amma bu itkilərin, yenə deyirəm, yaralıları da üzərinə gəlməli. Çünki o yaralı da itki sayılır. Onu da sıradan çıxarmışıq. Biz bugün Basarkeçərdən ta Zəngilana qədər
olan böyük bir coğrafyada ermənilərin gələcəkdə Azərbaycana qarşı törədə biləcəyi geniş miqyaslı təxribatları sıfırlamışıq. Başqa sözlə desək, silahsızlaşdırma, demilitarizasiya prosesinin artıq bir başlanğıcını qoymuşuq. Görünən odur ki, biz gələcəkdə bu təhdidlərin təkrarlanmaması üçün Göycə gölü də daxil olmaqla basar keçər Göycə gölü Sisyan və Mehriyə qədər uzanacaq bir təhlükəsizlik yastığına ehtiyacımız yaranıb. Çünki heç cürə qəbul edilən deyil. Bizim məğlub tərəf silahlılarını Qarabağdan çıxarmayacaq, sərhədlərin delimitasiyasını uzadacaq, Zəngəzur dəhlizi olmayacaq deyib, qatar yolunu gah olacaq, gah olmayacaq, üç dəfə fikir dəyişəcək. Digər tərəfdən isə sülh sazişinin imzalanmasına doğru addım atmayacaq və yaxud da belə deyək, sözdə deyəcək, əməldə belə deyək, buna aid fəaliyyətlər həyata keçirməyəcək. Hələ bu da az imiş kimi gəlib sərhədimizə qoşun yerləşdirəcək və öz ərazimizdən öz əskərimizə atəş açacaq. Yəni, təhlükəsiz orası zəruridir deyir. Artıq zərurətə çevrilib. Bunun real vəziyyətdə bu baş verən hadisələr fonunda başqa bir resepti mövcud deyil. İtkilərimizə gəldikdə isə düşmən itkilərindən 6 dəfə ən azı bugünkü günə hələ açıqlananlara az bir itkimiz var, amma əfsuslar olsun ki, İtkisiz də bizim tarixi torpaqlarımıza, yəni Ağdamda gedən əməliyyatlardan danışırdıq, səndi Qərbi Zəngəzurdan danışırıq. İtkisiz də biz tarixi torpaqlarımıza qayıtmaq üçün bir resept varsa, bir nəfər çıxsın onu ortaya qoysun, biz də amin deyək. Belə bir resept yoxdur. Bizim əskərimiz bugün tarixi torpaqlarımızın, tarixi şəhərlərimizin darvazalarında dayanıb. Bu çox önəmlidir, bu çox vacibdir. Bunu nəzərə almalıyıq. Təşəkkür edirəm. Fikirləri bizə bildirdi hərbi ekspertimiz Ədalət Verdiyev. Amma mən qonaqlarımızı təqdim etməmişdən öncə Allah rəhmət etsin deyirəm Xəyali xanım cəmi şəhidlərə Elsevər Paşayevin simasında bizim şəhid xanımımız və 22 saylı orta məktəbin tarix müəllimi Xəyali Paşayevinə mən salamlamaq istəyirəm. Digər tərəfdən Respublikamızın xalq artistləri bizimlə birlikdədir. Fərhad Bədəlbəyli və Siyavuş Kərimi və həmçinin bizim tarix elmləri doktoru siyasi şəhçimiz Telman Nüsrətoğlu da bugün bizimlə müzakirələrdə iştirak edəcək. Bir daha hər birinizi ayrı-ayrılıqda salamlayıram və istəyirəm söhbətə Xəyali xanım sizinlə davam edək. Cəbrayılda doğulmuşdu, deyil mi? Cəbrayılda doğulmuşdu. Yaşama imkanı olmuşdu mu? 5 yaşında biz məcbur köçkün olmuşuq həyat yoldaşımla. Amma uşaqların hafizəsi it olur, yəqin ki o Cəbrayılı heç unutmadı. Heç vaxt unutmurdu, onun amalı oydu, hərbi çoxmaqda da məqsədi oydu ki Cəbrayıl geri qaydacaq, Qarabağ geri qaydacaq. O ümütlə yaşırdı. Çox sevinirəm ki, axırıncı döyüşdə də olsa Cəbrayılı gedib görə bildi. Cəbrayılı da olmasının o rolu böyükdür. Amma o müəyyən müddət komada qaldı. Bəli, 5 gün komada qalıbdım. Hər halda ümidiniz çox idi. Çox idi, əlbəttə. Getdiyimiz an sadəcə Allaha dua elədim, kəş ki, əyəri olmasın, əli olmasın, sadəcə nəfəsi gəlsin, uşaqlarının yanında olsun, olmadı. Uşaqları gedən gün atasının yanına, yoldaşım həmin günündə şəhid oldu. Ancaq heç üzülmürəm, çünki şəhidli hər kəsə qismət olan bir status deyil. O ölümlərin ən şərəflisini yaşadı. Bəlkə də evlatlarının yolunu gözləyirmiş. Əlbəttə, bəlkə də evlatlarının yolunu gözlədi. Mən sizə bir sual verəcəm və çox səmimi də cavab istəyəcəm. Sonra bu sualdan da yola çıxacam. Alınan torpaqlar, bugün sadaladığım az öncəki siyahı vardı. Bütün bunlar sizə təskinlik olurmu? Əlbəttə təskinlikdir. Mən özüm çox sevinirəm. Çünki biz neçə il məcburi köçkün həyatı yaşamışıq. Torpaqlar alınanda hamıdan çox biz özümüz sevindik. Çünki artıq biz məcburi köçkün deyildi. Artıq doğulduğumuz torpaqlar azad idi. Bir növ şəhidlərimizin qisası alınırdı. Hər alınan torpaq bir şəhidlərimizin qisası alınır. Ona görə də əlbəttə çox sevinirəm. Və dünən bizim üçün çox... Belə deyim, səbirsizliklə gözlədiyimiz bir qələbə də vardı. Bu meydan fərqli meydan idi, bu yaşıl meydan idi. Amma ad Qarabağ adı idi. Və ona görə də hər kəs Qarabağına uğurlar arzulayaraq, kimisi mavi ekran önündən izləyirdi, kimisi elə yaşıl meydanda izləyirdi. Və şükürlər olsun ki, Qarabağda bizim düzdür,
Qurban müəllimin öz dili ilə deyim. Bu çox cüzi bir şeydir, amma çox böyük təsəllidir. Çünki Qarabağın adına artıq zəfər möhürlənib və dünən Prezident Ali Başkomandan da biz həmin oyundan bəli görüntüləri izləyirik hal-hazırda. Bir daha bizə qələbə yaşadanlara təşəkkür edirik. Burada bir sükut elan olunur. Mən bununla bağlı istəyirəm bizim xalq artistlərimiz danışsınlar. O sükut ki, əslində bilirsinizmi, UEFA bizə icazə verməmişdi. Amma biz nə etdik? Xalq olaraq sükutsuz başlamadıq bu oyunu. Və dünən Xəzər olaraq da paylaşım etdik 20:44-də. Bütün o sədləri aşaraq hər kəs ayaqda bir dəqiqəlik sükut elan etsin. Və azarkeş olaraq, tamaşaçı olaraq da bunu hər birimiz etdik. Amma biz dönsək, çox uzaq keçmiş demirəm, yaxın bir keçmişə baxsaq, Ukrayna ilə bağlı həmin UEFA dörd tərəfdən Ukraynanın bayrağını sancmışdı. Yenə bu meydanda belə ayrı seçkiliyə, ikili standartlara tuş gəlirik, Fərad müəllim. Mən təəccüblənmirəm. Bu 30 il ərzində bu ikili standartı siz görməmisinizmi? Hər yerdə, mədəniyyətdə, idmanda, iqtisadiyyətdə, siyasətdə 30 il o New York'da Birləşmiş Millət Təşkilatı qərar qəbul eləyirdi, Kəlbəcərdən çıxsınlar, Ağdamdan çıxsınlar. Nə oldu? Nə oldu? Heç bir şey. Ordu çıxartdı sonunda. Bilirsiniz, bu gözyaşlı bir bayramdı. Gözyaşlı ona görə ki, mən baxıram bu bizim uşaqlarımıza, bu fotolara. Bir-birindən gözəl, yaraşıqlı, cavan uşaqlardı. Adam partir də. Bilirsiniz, mən təsəvvür eləyərəm onların ailə üzvləri nələr çəkirlər. Biz hamımız hər gün bunu yaddan çıxartmamalıyıq. Haradasa mən, misal üçün, haradasa mən özüm təqsir hesab eləyirəm ki, mən yaşayıram, o isə yox, cavan oğlan. Ona görə yaxşı ki, məktəblərdə, universitetlərdə, bu dərslər mütləq keçməlidir. Bu stadion, dünənki stadion, mən deyərdim, mən çox təsirləndim. Mənə çox təsir elədi ki, çünki bizdə stadionda nizam-intizam çox az olur. Kimsə qışqırır, kimsə danışır, kimsə... Amma bu dəqiqədə bütün millət elə bir yumruq kimi... Biz səssizliyi şükürlə pozduq. Qoy bizi cərimə eləsin. Yox, bizi tamaşaçıları cərimə eləmək mümkün deyil. Amma dedilər ki, futbola daxlı yoxdur. Bəs İngiliz kraliçanın futbola daxlı var. Bəs Ukraynada o qədər siz onları bayraqla qəbul edirdiniz. Deməli, onlar birinci sortdur, Azərbaycan ikinci sortdur. Ona görə Avropaya heç vaxt inanmayın. Ümumiyyətlə, heç kimə inanmayın. Nə şimala, nə cənuba, nə Avropaya. Yalnız özünə və özünə. Əskərimizə inan. Ancaq əskərlərimizə. Ona görə mən gördüm, əskər Göyçəyə baxır. Göyçə onun... Bu, bilirsiniz, tarixli bir işdir. Bu torpaqlar həmişə deyirdilər, Ermənistan, Ermənistan bu... 70 il ərzində bizə deyirlər ki, bu onların torpağıdır. Halbuki bu Azərbaycanın torpağıdır. Və əlbəttə mən bilmirəm nə olacaq indi onlar New York'da. Mən baxdım o stenogramanı. Boş-boş sözlərdir. Ümumi sözlərdir. Hə, əmin standart sözləri. Kağız üzərində qalan sözlər. Öz işini əskər elədi. Bax, bizim... Məhmədçiklərimiz və onlar öz sözünü dedi. Və mən inanıram ki, bu məsələ bizdə yara da var bizdə. Necə olar ki, Xocalıda hansısa bir Vanyan adını verən
Mən bunu qəbul eləyə bilmərəm. Qələbə hərə qabaqdadır. Və bu uşaqlar bu qələbənin fundamenti qoyublar. Azərbaycan, bilirsiniz, o Azərbaycan deyir. Azərbaycanın möhkəm prezidenti var, möhkəm ordu var, zabitlər var. Məni çox təsir eləyən odur ki, zabitlərimiz çoxdur. Leytinandı, kapitandı, baş leytinandı. Hayf onlar. Ama, bir daha göstərir ki, bizim zabit əskərdən çiyin çiyinə savaşıb. Əslində, zabitin yeri ham əskərlikdə olur 300-500, 1 kilometr, bəziləri 10 kilometr, yəni rütbə vəzifəyə görə. Bəli. Arxadadır ki, o qoşunu idarə edə bilər. Amma burada onu göstərir ki, əskər, zabit, generalımız Poladın bir nümunəsidir ki, onunla çiyin çiyinə düşmənlə savaşıb. Bax, bu çox vacibdir. Məhz bizi aparıb o dediyiniz Göycə gölünə, isti suya, Basarkesərə çıxaran da bu ruhdur. Çox doğru. Təşəkkür edirəm Fərhad müəllim. Fərhad müəllim danışdıqca bizim xalq artistimiz Siyavuş Kərimi göz yaşlarına qərq olurdu. Nəzərimdən qaçmadı bu Siyavuş müəllim. Həm şəhidlərimizin adı sadalananda, həm o bəzi mənəvi məqamlara toxunanda. Düzdür, şəhidimizi biz birlikdə, xalq olaraq birlikdə yola salırıq. Hər tərəfdə, qarşı tərəfdə də, bizdə də izdiham var bir mənalı olaraq. Qarşı tərəfdə nədir izdiham? Yenə vuracam, dağıdacam, parçalayacam, nə edəcəm və s. Bizdə nədir? Yenə birik, yenə birlikdəyik, yenə güclüyük. Əslində elə qələbənin əsas nidası elə o birlikdir. O birlik yalandı, o birlik. Yəqin ki, bu 44 günlük müharibə zamanı bizdə olmayan o birlik yarandı. Bax, həmin o birlik nəticəsində həmin yumruq da yarandı, torpaqlarımız azad olunmağa başladı. Amma əlbəttə ki, heç bir müharibə itkisiz olmur. O itki olur. Sevindirici haldır ki, torpaqlar qaytarılır, geri gəlir. 10 illiklərlə, 100 illiklərlə itirilmiş torpaqlar geri dönür. Bu çox sevindirici haldır. Amma əlbəttə ki, şəhidlər, bilirsiniz, o ananın çəkdiyi o yanğı, onu çətindir demək onu, bilirsiniz, çox. Mənim anam həmişə deyərdi ölənlər bizə rəhmət ki, abala, mənim bir dənədir arzum var. Mən istəyirəm ki, balalarımın çiynində gedim. Bu əslində düzgündür. Ata, ana öz evladının çiynində, bu ölüm haqdır. Çiynində gedməlidir. Amma bunun əks məsələsi əlbəttə ki, bu faciəvidir. Mən bu görəndi. Mən bu günləri bir dənə şəkil gördüm, mənə elə təsir elədi ki, anadır, qadındır, üç gündür qəbrin yanında yatıb, öz balasının yanında. Bu çox təsir edici bir şəkildir, mən baxmaq mümkün deyil ona. Amma yenə də deyirəm, müharibə etkisiz olmur, biz öz torpağımızı, ana torpağımızı qorumağı bacarmalıyıq və onu yağı düşmənin əlindən təmizləməliyik. Bəli, bəyək Fərhad müəllim düzdür, neçə il, 30 il deyirdilər, belə olacaq, belə olacaq. Amma mən 30 il bu zaman ərzində də həmişə də deyirdim, mütləq müharibə olacaq və olmalıdır. Çünki qanı qanla almaq lazımdır, bunun ayrı yolu yoxdur. Verməyəcəklər, heç bir zaman onlar çəkilməyəcək, heç zaman ancaq onları məhv etməklə olmalı, belə alınabiləcək.
Çox şükür Allah'a ki, bu günləri... Necə ki də aldıq. Gedirik, bəli. Və təbii ki, bu mövzunu yekunlaşdırarkən mən istəyirəm Prezidentimizin dünən atdığı bir tweeti də ekranlara gətirək və 3-0 qələbəsi həqiqətən hər kəsin yarasına nisbətən məlhəm oldu və Prezidentimiz də Qarabağ, Azərbaycan, Nant-Fransa 3-0 yazdı. Ardınca Darmadağın yazdı, bəli. Və Qarabağ Azərbaycandır dedi. Və bu sadə və həmçinin çox elə Darmadağın gücə malik olan tweet paylaşımı çox səmimi idi. Xalqın dilindən sanki süzülüb gəlirdi. Teoman müəllim, digər tweetləri kimi, belə deyək. Və bilirsiniz ki, tamam, var mı Qurban müəllimin bu tweeti eşidəndə verdiyi reaksiya bizim əlimizdə? Dostlar, onu da təqdim edək və bəli, bax, həmən andır bu. Bəli, bizim yaramıza məlhəm məhz bu sözdür. Qarabağ Azərbaycandır. Və biz sizinlə, Teoman müəllim, ətraflı danışacağıq. Sadəcə bir məsələyə qısa münasibətinizi bildirin. Bir aramız var, daha sonra davam edək. Dünən həm də başqa bir foto yayımlandı. Bu fotoda orada olan bütün dövlət başçıları iştirak edirdilər. Və kimisi buna günün fotosu dedi, kimisi buna siyasi tablo dedi və s. və ilaxır. Sizcə bu dəqiqə baş verənlərə suallı, müəmmalı, nöqtəli, virgülü cümlələrə yenə də bir nida deyildimi? Bax, məhz bu foto. Elədir. Çox tarixi proseslərin içərisindən keçirik əslində. Mən də bütün bu torpaqlar üçün torpağa düşmüş şəhidlərimizin hamısını rəhmət hissi ilə, şükran hissi ilə iad edirəm. Allah onların məkanlarını, məqamlarını uca eləsin. Məhməd Akif Ərsoy Çanaqqala şəhidləri şeirində deyir ki, ey şəhid oğlu şəhid, istəmə məndən məqbər, sənə ağuşunu açmış, duruyor Peyğəmbər. Bu elə bir məqamdır ki, elə bir uca zirvədir ki, bugün millətimizin bu pasiyonarlıq yüksəlişi, bu ruh yüksəlişi, bu sadəcə bu coğrafyaya təsir eləmədi. Bütün geniş Türk-İslam coğrafyalarında böyük ruh yüksəlişinə, Türk dünyasının birliyi, bütövlüyü istiqamətində yüksəlişə səbəb oldu. Təbii, bu dünən Şanxay Əməkdaşlıq Təşkilatı Səmərqənddəki verilən o fotoqrafa, orada bizim və Türkiyəmizin dövlət başçılarının duruşu, Türk dövlətlərinin dövlət başçılarının orada qonşu ölkələrin rəhbərləri ilə birlikdə sərgilədiyi mənzərə əslində regionun və dünyanın yeni geosiyasi reallıqlarını, şəklini, mənzərəsini də ortaya qoyur ki, onun da mərkəzində 44 günlük müharibədən sonra şəhidlərimizin qanı ilə çizdiyimiz o istiqlal mənzərəsi və Azərbaycan-Türkiyə qardaşlığının, Şuşa bəyannaməsinin regionda ortaya çıxartdığı yeni güc balansı var ki, bunu da görməmək mümkün deyil. Tarix yenidən yazılır şəhidlərimizin qanı ilə. Onlar millətin ruhunu dirildir. Bilirsiniz, hamımız gəlmişik, gedəcəyik bu fani dünyada. Onsuz da kimsə əbədi qalmayacaq. Amma millətin könlündə taxt quraraq, millətin qəlbini fəth eləyərək, bütün millətin uşağından böyüyünə qədər şəhid saygı, şəhid ailəsinin əmanətini baş tac eləmək, bu millət dəyərləri ilə ucaldırlar. Onlar şəhadətləri ilə milləti dəyərlərinin də içərisində böyüdürlər. Bu mənada bir dəyər yüksəlişi var Azərbaycan coğrafiyasında. Çoxdan arzuladığımız. Bu millət böyük bir millətdir. İnanın, tarix boyu bir çox imperatorluqlar qurmuş, xoşgörüsü ilə, ədaləti ilə, bayrağı altında çox fərqli etnik kimlikləri, məhzəbləri, millətləri birləşdirmiş, hər zaman da öz ədalətini ön plana çıxartmış bir millətdir. Dünyanın da bugün bu ədalətə ehtiyacı var. O mənzərədən yola çıxdığımız zaman Azərbaycan ədalətə dayalı bir güc inşa eləyir. Regional və qlobal maşdabda, Türkiyə ilə birlikdə. Bu çox önəmlidir. Baxın, bir önəmli bir söz var. Deyir ki, ədalətə dayanmayan güc zalim, gücə dayanmayan ədalət acizdir. Türk dünyası aciz olmaması üçün bugün biz ədalət istəyirik. Çünki tarix boyu var olan coğrafiyalarımıza baxın,
harda var olduqsa orada bütün milletler yaşadılar. Bugün baxın bu ermeni milletinden danışırıq. Özür istedim, biraz deyəsən uzattım. Siz ara vermek istediniz ama düşünün. Tarixdə Osmanlı coğrafyasında milleti sadıqa ünvanını almışdı ermeniler. Neye göre? Çünkü Selcuklu dövründən itibaren bizim Qaraqoyunlar dövründə, Səfəvlər dövründə biz bütün milletlərə böyüklük göstərdik. Şəmsiyəmizin, çətirimizin altında hər rəngi barındırdıq. Çünkü böyük millet, böyük düşüncə, böyük mədəniyyət bunu tələb eləyir və biz bunu elədik. En çox da bizdən etibar gördülər ermənilər. Ama ne etdilər? Biz zəifləməyə başladığımız zaman xəyanət yolunu seçdilər. Bugün də hamiləri olan dövlətlərdən bir qismi zəifləmə prosesinə giribdi deyə inanın ermənilər ona hazırlaşırlar. Rusiyaya xəyanət eləməyə. Hazırlaşırlar deyəndə artıq büruzə vermirlər mi? Bəli, bəli, büruzə vermirlər. Mənzərə çox aydın deyil mi? Xəyanətkarın cəzası nə olmalıdır? Bunu da çox yaxşı bilirik. Qısa reklam fasiləsi olacaq. Ondan sonra davam edəcəyik inşallah. Xüsusi buraxılışımızı devam etdiririk, təsir dairəsindəsiniz və mən istəyirəm yenə də sözü şəhidimizin xanımına verim. Onun bizə yadigar, bizə əmanət iki balası qaldı. Təbii ki, balaları ilə bağlı arzuları da vardı. İki genetik bir faktor var ki, şəhidin balası qəhrəman olacaq, vətəninə, millətinə xeyirli bir evlat olacaq. Nə idi onlarla bağlı arzuları? Baxmayaraq ki, Aslan'ın erkeğe dişisi olmaz. Sizde iki kız evladır. İki kızımız var. Arzusuydu ki, kızların həkim görmək istəyirdi. Həkim. Büyük arzusuydu. Biz hal-hazırda çalışırıq və təhsillərini çox diqqət yetiririk. Ataların arzusu yeri. Neçinci sinifdə oxuyur? Üçüncü sinifdə oxuyur kızımın biri. Bir anca getmir məktəb balacadır. 4 yaşı var. Çox sağ olun. Və həkim olacaqlar inşallah. Bəli, həkim olun inşallah. Həkim olacaqlar. Atam, onlar onsuz ataları görür, her bir zaman yanlarındadır. Ve həkim olanda da bilirəm ki, mütləq onu görəcəkdi, hiss edəcək ki, kızı arzusunu yerinə yetirdi. Ruhu şad olacaq, inşallah. Ve bir qədər öncə siz dediniz ki, ədalət müəllim, sual cavab olaraq ki, üz varsa əgər, valla mənim üçün karşı tərəf və üst sözü bir-birinə çox yaraşan bir sözdür. Bizə olsa əks olar o. Amma baxın, dünən Maria Zaxarovanın briefingində, bilməm izlədiniz yoxsa yox. Bəli. Əməlli başlı üzü olan bir erməni jurnalisti fasiləsiz olaraq sual verməyə çalışır və sual bir mənalı olaraq mövqelidir. Bəyana səsləndirir, sual deyil. Bəli, dəfələrlə ona irad tutulur ki, sən sualı səsləndir, oxuma. Yenə də eyni şey təkrar. Bununla da təbii ki, müəyyən bir məqsədə nail olmağa çalışırlar. Amma buna az öncə xalq artistlərimiz də dedi, buna təəccüblənməyək, biz buna vərdiş etmişik. Bizi təəccübləndirən düşmən dəyirmanına su tökənlərdir. Ordumuzun gücünə nisbətən şübhə altına almaq istəyənlərdir. Uşaqlar həlak oldu deyənlərdir. Siz dediniz ki, bu mövzuya mütləq toxunacaqsınız. Və mən çox istəyərəm, siz bu mövzuya toxunasınız və toxunuşunuzla bərabər bir çağırış edəsiniz. Çünki ordumuzun gücünü, ordumuzun nələrə layiq olduğunu siz çox yaxşı bilirsiniz. Bilirsiniz. Biz Şah İsmail Xətainin dövründən sonra ilk dəfədir ki, Cənab Ali Başkomandanın rəhbərliyi və ordumuzun gücü, qüdrəti sayəsində gedib tarixi torpaqlarımızda keçirilən düşmənə cavab tədbirlərindən danışırıq. Düşmənin hərbi hissələrini dağıdırıq tarixi torpaqlarımızda. Bu, kimsə bunu proqnozlaşdıra bilirdimi? 2 il bundan qabaq biz, bayaq dediyim kimi, Ağdamın, Bərdənin kəndlərinə ateş açılmasından xəbərini verib üzülürdük. Və yaxud da 92-ci ildə tək Fərrux dağı uğrunda 2 gündə 600 gənc əskərimiz şəhid oldu və o dağı saxlaya bilmədik. Bugün biz itki vermişik. 71 çoxdur mu? Bəli, çoxdur. Bir nəfər olsa belə çoxdur. Bir əskərin dırnağı qanasa belə çoxdur.
Ama əfsuslar olsun ki, bizim gözə gölündən danışmaq üçün oradakı düşməni məhv etməkdən ötürü ayrı yolumuz yoxdur. Düşmən bizə ateş açır söz torpağımızdan. Neyniyək? Geri mi çəkilək? Cavab bunu verməyək? Onu oradan vurub çıxarmayaq mı? Bu, əgər biz bu günləri düşməni çöktürməsini davam etdirməsək, bu yax dediyim demilitarizasiya məsələsini həyata keçirməsək, sabah daha da güclənəcək, sabah etkimiz daha da çox olacaq. Kim deyə bilər ki, Şuşaya bayrağımızı 44 gündə sancan ordu komandanlığı, dövlət başçımız bunları nəzərə almadı. İndi bəzən belə bir şeylərə rast gəlirəm. Mənə çox üzür bu. 18 yaşlı gənc əskəri, gənc oğlan niyə əskər aparsınlar? Tamam, anlayıram, gəncdir. Amma bir şey deyim. Yaxşı, gözləyək olsun 30 yaşı, iki uşağı olsun, İki məktəbə gedən övladı olsun, sonra əskər geçsin, yenə də Allah eləməmiş şəhid xəbəri gəlsin, ailə başsız qalsın. Baxın, yanımızda nümunəsi var. Neçə yaş vardı yoldaşınızın? 32. 32. İndi 18-də aparmayıb, 32-də aparanda çox mu yaxşı olur nəticə? Axı bu coğrafiya bizə imkan vermir ki, 2 yaşında ölkəsində biz Zəhranı şəhid verdik Tovuzda. Bəxtiyarı bu efirdə sizlə bərabər biz də Gəncə hadisələrində yaralanan. Poladı şəhid verdik. Mübarizi, Samidi saymaqla bitməz. Dünya ölkələrində ümumiyyətlə səfərbərlik yaş 18 deyilmi? Bəli, bu ümumiyyətlə hesablanır bu yaş. 18-20 araş təyin olunur. Nədən? Çünki insan nə qədər ailə qurmayıb və yaxud da onu arxada yalnız valideyn. Zatən valideyn 30 yaşında da olsa yenə gözləyəcək. Amma bir də var ki, ortaya bir ailə faktoru da çıxar. Bu, bəlkə də efirdən çox səsləndirilmir, amma bir hərbiçi kimi bunu mən deməliyəm. İnsanlarımız həqiqəti bilməlidir, niyə 18-20 yaşında çağırılır? Üniversitetə girəndə dərhal bitirəndən sonra çağırılır. Bax, fakt bununla. İkinci, niyə 18 yaşındalarımız həlak oldu? Kimin ürəyə ağrımaz 18 yaş ana qucağından gedən birisinin həlak olmağına? Amma, baxın, Gəncədə 2 yaşında yatan körpəni vuran düşmən 5 kilometr ön xəttdən arxada 18 yaşındanı vurmurmu? Vurur. Və yaxud da düşmən biz yatdığımız yerdə gecə saat 12-də yaylım ateşi sistemləri minamiyot toplardan ateşkəsi pozursa, kim o etkidən sığortalanıb? Gəlin məsələlərə real yanaşaq. Son 200 ildə ilk dəfədir ki, tarixi torpaqlarımıza əskərimizin əyağı dəyir. Heç olmasa bu anda hadisələrə real yanaşaq. 71 nəfər itirmişik Allah rəhmət eləsin o şəhidlərimizə. Amma düşməni... 77. 77 üzr istəyirəm. 6 nəfər də gəl, 77. Mən səhv dedim, bugünkü rəqəmi nəzər almadım. O 77 nəfərin hesabına biz basar keçərdən mehriyə qədər düşmənə toy tutmuşuq. Milyard dolları zarafat bir rəqəm deyil. Bu əskər olmasa... Silahla nə qədər vurursan vur, əskərin o yerə əyağı dəyməyibsə sənin deyil, sənə aid deyil. Əskər gedib, harada yerləşəcək? Həmin o zirvələrin üstündə. O zirvədə əvvəl kim idi? Düşmən. Düşmən olan deməli koordinatlarını da bəri başdan bilir. Oradan düşmək şansımız varmı? Düzənli ərazidə yer dəyişə bilirsən. Dağlıqda bu mümkün deyil. Aşağı endikcə coğrafi şərtlər sənə qarşı çevrilir. Hansı ki, Allaha qurbanım, sanki o ərazilərdə Allah istehkam qurub, Allahın təbiətin istehkamları var. Biz tək düşmənlə savaşmırıq. 7 cəhfədə 7 düşmənlə biyax dedik o Avropa. Lüksemburg Kürdəmirdən azca böyükdür. Durub Azərbaycanın fəaliyyətlərin müzakirə edir. Amma biz, daha əvvəldə bir məqaləm vardı, yazmışdım ki, 7 cəhfədə 7 düşmənlə savaşdıq. Və o düşmənləri saymışdım, burada sadaladıq deyə istəmirəm onun üzərinə gedim. Burada region ölkələrdə vardı, digərlərdə vardı, silah verənlər vardı, dilin altına dil qoyanlar vardı, mənəvi dəstək verən vardı, hava məkanını açanlar vardı və s. və ilaxır. Amma sonunda nə oldu? 7 düşmənin hər biri başa düşdü ki, reallıq dəyişib, bunu da qəbullənirlər indi bir-bir. Az bir miqdar qalıb, az bir miqdar. Nəticə itibarilə bizim bugün ordumuzun yanında olmalıyıq. Hər bir qurumda çatışmazlıq ola bilir. Var isə yaz prokuraturası var, Respublika baş prokuroru var. Kimin əli çatmırsa yazıb mənə yollasın, ordu ilə bağlı. Şəxsən aparıb verəcəm. Amma bugün ümumi o prosesləri şəbəkədə müzakirə olundu dünən bir məsələ.
komanda ilə bağlı. Dərhal bütün erməni mediası tirajdadır. Sonra da təksib elədi, amma təksib erməni mediası vermədi. Verməz də. Onun əlinə uyğun olmayan şey niyə versin ki? Əslində, siz elə bir məqama toxundunuz ki, bu dünəndən etibarən həm bir çox hiddətə səbəb olub, həm də biz bu dönəmdə, 44 günlük müharibə dönəmində də gördük, biz bu dönəmdə çox diqqətli olmalı, çox həssas olmalı bütün paylaşımlarımızda. Biz əgər bir ürək kimi atmasaq, bəli, biz bu dəfə milli ideologiyamız ətrafında yenə səfərbərlik etməliyik, necə ki, hərbdə bir yerdəyik, 44 gündə bir yerdə oldu, bir yanlış, ardıcıl yanlışlar gətirir və bugün bunu etmək bizə yaraşmaz. Bu mənim dostum olsa da, bu sözü deyirəm ona, yaxınım olsa da, bu bir məmur olsa da, bu bir media nümayəndəsi olsa da, bu bir sadə vətəndaş olsa da, bizə yaraşan kimi davranaq bu günlərdə. Ədalət müəllimin o fikirlərini biraz belə genişləndirərək açmaq istəyərdim. Əslində, Azərbaycan 44 günlük müharibədən sonra qabaq da bizim davamız, haqq davamız. Beynəlxalq hüquq bizim tərəfimizdədir. Biz öz torpaqlarımızı işğaldan azad edirik. Bütün tarixi yurtlarımızda, ta İrəvan xanlığı torpaqlarından etibarən, baxın, 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti və biz orada da Ermənistan elan olunanda, Ermənistan Cümhuriyyəti 9000 kilometrə karədən söhbət gedir də, yəni Ermənistan Cümhuriyyətinin qurulduğu ərazi. Və bugün genişlənə-genişlənə, bütün bizim, deməli, İrəvan xanlığı torpaqları, Göyçə mahalı, baxın, Zəngəzur, Başeklər tərəfindən məqsəd yönlü şəkildə Azərbaycandan qoparılaraq Ermənistana hədiyə edildi. Türkiyə ilə Azərbaycanın və Türk dünyasının quru bağlantısını kəsmək məqsədi ilə. Bunlar biz Sovetlərin çöküş dövründən, bundan yaranan siyasi boşluqdan istifadə edərək Azərbaycanın torpaqlarını bir-bir işğal edədilər. Biz torpaqlarımızı işğaldan azad elədik. Sonra nə etdik? Azərbaycan prezidenti israrlı bir şəkildə sülh diplomatiyasını gündəmə gətirdi, bütün demək olar ki, platformlarda sülh təklif elədi, 5 maddədən ibarət və açıq bir mənalı şəkildə ifadə elədi ki, biz regionda əməkdaşlıqdan, ticarətin canlanmasından, yolların kommunikasiyalarının açılmasından, dəhlizlərin açılmasından yanayıq, Ermənistan da burada faydalansın. Bütün bölgə ölkələri buradan faydalansın və bu düşmənçiliyə son qoyaq. Amma ermənilər demografik, hərbi, iqtisadi, bütün baxımlardan Azərbaycanla heç cürə yarışa biləcək güc və qüdrətə sahib olmadıqları halda 44 günlük müharibədən sonra da Azərbaycanın yönəlik təxribatlarını davam elətdirdilər. Sülh sazişinin imzalanması prosesini ləngitdirdilər, gecikdirdilər. Ermənistan daxilindəki revanşist qüvvələr yeni həmlələr, yeni hakimiyyət mübarizələrinə xüsusilə bu bağlamda başladı. Qarabağdakı 10 Noyabr anlaşmasında nəzərdə tutulan o erməni silahlı qüvvələrinin qalıqlarını çıxarmadılar. Bunu ən son Ermənistan Təhlükəsizlik Şurasının katibi də açıqladı, öhdəlik götürdü ki, biz sentyabr ayında bunu boşaldacaq, hamısını oradan çıxardacaq, bunu etmədilər. Azərbaycan beynəlxalq hüquqdan doğan öz haqqını, öz torpaqlarında baxmayaraq ki, bizim üzərimizdə çox böyük oyunlar qurublar. Bizim 1920-ci ilin elə aprel ayının 28-nə aid olan xəritəyə baxdığımız zaman, Zəngəzur bizim ərazimizdir, tərtib olunan bütün xəritələrin hamısına baxdığımız zaman, bizim o üzərimizdə imperialist mərkəzlərin də himayəsi ilə, aktiv dəstəyi ilə bu qədər oyunlar qurulub. Amma yenə Azərbaycan nə dedi? Sülh diplomatiyası. Dedi ki, biz gəlin, birlikdə bu 44 günlük müharibənin nəticələrini qəbul edin, sülh sazişi imzalayaq, bir-birimizin daxil işlərinə qarışmayaq, ərazi bütövlüyümüzü tanıyaq. Amma Ermənistan buna yanaşmadı. Nə etdi? Bax, bugün Ədalət müəllim dedi, orada bütün yüksəkliklər, yollar, onların minalamaqla, təxribatlarla, baxın, onlarla bizim vətəndaşlarımız, mülki vətəndaşlarımız bu dövrdə həlak oldular. Yəni, minalardan həlak oldular. Mina xəritələrini verdilər, onu doğru düzü şəkildə vermədilər. Oradakı bütün siyasi proseslərə baxdığımız zaman o zəhərlənmiş, yalanlarla zəhərlənmiş erməni xalqının təmizləmək əvəzinə, onu yeni reallıqlarla tanışdırmaq, Türkiyə ilə normallaşma, Azərbaycanla normallaşma prosesini hazırlamaq əvəzinə orada tam fərqli proseslərin getirilir. Hacı Hanım, qəribəsi bir də odur ki, əvvəl yenə də danırdılar, bunu etməmişik deyirdilər. İndiki kimi təxribat maşını çox sürətlə gedirdi. Amma indi Paşinyan dünən yox sırağı günüdür, səhv etmirəmsə, suallara bəli etirdik, min alıyırdıq, özümüzü qoruyuruq, bəli hərbi obyekt yaxın ərazilərdə tikirik deyə açıqlamalar. Azərbaycan ordusunun dəmir yumruğunu yedikdən sonra Paşinyan yaranan geosiyasi Ermənistan ətrafındakı daralan həlqəni
o vəziyyəti görərək açıqlama verdi ki, biz sülh sazişini imzalamağa hazırıq. Amma nə oldu? Bir neçə saat sonra onu təsdiq eləmək məcburiyyətində qaldı. Amma nədən? Çünki masa üzərində belə bir sənət yoxdur deyir. Yoxdur, amma onun saat zaten başı o ayrı bir məsələdir ki, o provokativ o Ermənistandakı yaranmış o vəziyyətin içərisində çox diletant bir açıqlama idi. O şəraitin içərisində Paşinyanın vermiş olduğu açıqlama. Amma sonradan da revanşist qüvvələrin parlamentin önünə xalqı çağırması və güya bunlar belə deyək də hansısa bir təslimçi saziş imzalayırlar filan. Halbuki bizim masada olan təşrifimiz nədir? Qarşılıqlı olaraq bir-birimizin ərazi bütövlüyü. Ermənistan bugün sərhəd dünyaya car çəkir ki, Azərbaycan Ermənistan sərhədlərinə təcavüz edir. Ermənistan sərhəd tanıyır mı ki? Ermənistan hansı sərhəddi tanıyıb ki? Hansı ölkəmizin hansı sərhəddini tanıyıb ki? Bir-bir biz sadəcə vətən torpaqlarını, yüksəklikləri, daşları, qayaları, dağları azad edirik, vətənləşdiririk, bayraqlaşdırırıq. Oralarda əzanımızı səsləndiririk. Yəni bu torpaqlar öz ruhuna dönür. O Türkiyədə bir söz var, əslinə rücu edir. Əsli nə idisə, tarix necə cəryan etməsi gərəkirdisə, bir 100 il içərisində imperialist projelərlə tarixi sapdırdılar. İndi tarix öz əslinə dönür. Bu torpağın sahibləri, gerçək sahibləri öz haqlarını alırlar və heç bir millətə də, baxın, bax, bayaqlarım danışdıq, bizim çox görkəmli sənətkarlarımız buradadılar, bütün Sovet arealında tanınan, bütün bizim fəxr elədiyimiz sənətkarlar. Nə zamansa Azərbaycanda belə bir, belə deyək, xoşgörüsüzlük, tolerantlığa zid bir iqlim olubmu? Heç bir zaman olmuyor. Azərbaycan həmişə mədəniyyəti ilə, xoşgörüsü ilə, başqa millət... Əskəri dünən sarıyıb, yaralı əskəri, bizim əskər sarıyıb çıxartdı. Bəli, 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 dünənki o hadisə çox önəmliydi. Belə bir məqamda Azərbaycan parlaq bir şəkildə duruşuyla bir mədəniyyəti təmsil edərkən, ədaləti təmsil edərkən, haqqı, hüququ təmsil edərkən və bizim haqqımızdır, biz torpaqlarımızı işğaldan azad edirik. İndi onlar, onsuz da cənab prezident israrlı bir şəkildə ifadə edir, ağıllanın, dəmir yumruğu yediniz, növbəti təxribatlara getməyin, gəlin sülh sazişi imzalayın. Bəli, onları şirinləşdirən ölkələr var, Zəngəzur koridorunun açılmasını istəməyən qüvvələr var, amma çox daha böyük güclər də bu koridorun açılması istəyir. Yox, biz hamımız dedik ki, onun qulağına pıçıldadılar, bu hadisə baş verdi. Sonra araşdıranda görürük ki, buna bir hazırlıq gedirmiş, özdə mediaya da bu barədə bir neçə məlumat sızırmış. Amma yaxşı, əgər Paşinyan çıxdı dedisə ki, mənim əlimdə sənət var, deyilmi, imzalayacam və s. Sonra getdi Vladivostoka, sonra gəldi nə etdi? Dedi ki, mənim belə bir sənədim yoxdur. Deyirsiniz ki, nədən qorxdu parlament önündə baş verən ixtişaş? Kreslosunu itirməkdən, belə deyək. Yaxşı, bu adam lazım olanda kreslosunu itirməkdən qorxur. Amma o qədər 500 məsələn, onun da anası var, o da çıxır, öz ordusu var. Onu itirməkdən qorxmurmu ki, bu məqam gələndə o pıçıltılara qulaşsın? Başqa bir neçə məqamlar da var. Abişa getdi, Süreyim Papikyan. Bəli. İyul ayında da Amerika kəşfiyyatın başçısı gəlmişdi. Amma qoşunun ora konsentrasiya olmağı daha əvvəlcədən idi. Paşinyan Vladivostoka gedəndə Papikyan da getdi Abışa. Abışın dövlət katibinin də köməkçisi adətən regiona səfər edirsə, regionda qalib dövlət bizik və Abışın da zaman-zaman sülh məramlı əməliyyatlar Əfqanistanda dəstək verən bizik. Üstə gəl, sizin də yoldaşınız həmin o sülh məramlıların tərkibində zamanında Əfqanistanda vəzifələrin İzraili Allah rəhmət eləsin ona da. Amma baxın, ABŞ bu qədər bizə yaxın olduğu bir halda enerji layihələri, nə bilim, Əfqanistan məsələsi, terrorizmlə mübarizə, İraqda birgə fəaliyyət və s. və ilaxır. Dövlət katibi mavini birinci gedir məqlub tərəfə. Tam əksi olmalı idi. Gəlib bizdən fikirlərimizi öyrənməlidir. Çünki diktə edən tərəf bizi. Oradan gedib fikir öyrənib bizə gəlməyi heç bir mənası yoxdur. Nesu Pelosi gedəcək Yerevana. İkincisi də həmin dövlətləri bir faktı da deyim mən. 25 il ərzində ATƏT-in həmsədri kimi hər üç dövlət fəaliyyətli oldu və zaman-zaman eşidirdik. Monitoring keçirilir cəhbə xəttində, adətən Ağdam, Füzuli istiqamətində, Tərtərdə daha çox olurdu. Zaman-zaman da Qazaxda. Məyər hər iki tərəfdən üzbəüz hərəkət edən monitoring qrupları cəhbə xəttində görüşüb o monitoringi keçirəndə Ermənistan tərəfindən gələnlər görmürdülərmi Azərbaycan əraziləri minalanır, dağıdılır, sökülür, qonşu ölkələrin ərazisinə daşınır. Bunu həmin əhəmsədirlər görmürdü mü? Bir dəfə dilə gətirdilərmi? Xeyr.
Baxın, bu siyaset ve siyasetçiler, onların belə deyim de ikili standartları, yanaşmaları vesaire ve ilahır. Ama bir de Siyavuş müəllim, illerdir siz dinleyici auditoriyası için bizim mahnılarımızın işğalına karşı mübarizə aparmışsınız, değil mi? Ve bizim bugünlerde hem de mədəni mübarizəyə çok ihtiyacımız var. Öten gün bir hadisə baş verdi ve bizim işğalçı deyək, işğalçı karşı tərəf bəzi dezinformasiyaları artık ne edirlər? Dünyada tanınmış simalar vasitəsilə çatdırmağa çalışırlar. Necə düşünürsünüz? Biz hansı vasitələrlə, biz kimlərlə bax, bu mədəni mübarizəyə qoşulmalıq? Ümumiyyətlə, nə etməliyik? Ondan başlayar ki, ümumiyyətlə, Ermənistan mədəniyyəti deyiriksə, o mədəniyyət qonşu dövlətlərin mədəniyyətləri hesabına formalaşıb. Yəni, hərədən bir parça. Bəli, həm İran, Türk, Azərbaycan, Gürcü. Yəni, bunlar bu mədəniyyəti öz mədəniyyətləri demək formalaşıb. Azərbaycan musiqisini ifa edirlər, Azərbaycan rəqslərini ifa edirlər və bunu dünyaya öz mədəniyyəti kimi təbliğ edirlər. Əslində, bilirsiniz, bunu mən daha çox burada özümüzü günahlandıra bilərik ki, biz yəqin ki... Boşluğa mı yol vermiş? Bəli. Biz dünyaya bunu təbliğat maşınımız, biz zəif işləmişik, biz bunu eləməmişik. Nə götürüb, bu da götürüb, ha, Azərbaycan eləmir, götürüb özləri başlayıblar bunu öz mədəniyyəti kimi təbliğ eləmə. Əslində, belə, mən bunu belə görürəm, onun ayrı variantı yoxdur. Və bu günləri artıq biz bu məsələdə başlamışıq irəli getməyə. Baxın da, elementar olaraq... Azərbaycan milli musiqi aləti vardı, balaban. Etiraf edilir, dünya bunu duduk aləti kimi tanıyır. O qədər bunu təbliğ edilir. İndi gərək biz bunu alaq. İndi Hollywood filmləri ilə dünya baş... Bugünləri Rusiyada, mən sizə deyim, Rusiyada ruslar balaban alətini onlardan öyrənirlər və elə bilirlər ki, bu erməni alətidir. Onlarındır. Bu həqiqətdir, bu belədir. Və bizim tələbələr, şükür Allah'a gedir, indi siz, biz müsabiqə var ki, orada Münsif, məsələn, ifaçını görmür və onu dəyərləndirir və ermənilər həmin müsabiqədə sədirliyə edirlər. Və bizim uşaqlar getdilər, onlar bilmirlər, elə bilirlər, erməni çalır. Məlum oldu ki, bu Azərbaycandır və Grand Prix-ni Azərbaycanlılar aldı. Gəldilər. Nicat, kim o, hamiləsi yadından çıxdı. Nəysə. İndi bu işdə biz gərək biraz çox aktiv olaq. Bizim təbliğat öz mədəniyyətini açığını deyək də, necə qoruyur, tüfəklə qoruyacaqsa, alın mümkün deyil. Bunun ən gözəl vasitəsi bunun təbliğatıdır. Yayacaqsan, paylaşacaqsan, bəli, bilməmək. Təbliğat yox, biz gedin, musiqiçilərimiz bugünləri dünyaya da səfərdə olmalıdırlar, həmişə. Bunu təbliğ edir, konsertlər vermədilər. Mən sizə deyim ki, bax, biz gedmişdik, hara, yadındadır Fərhad mənim, Arşın Malanın baxmağa gedmişdik, Kaliforniya, Los Angeles-i. Küçədə nə qədər ermənilər yığılmışdı ki, buna nümayiş eləsinlər ki, bu baş verməsin. Orada polis gəldi, səfirlik işlədi. Yəni, onlar istəyirlər bizim keçirdiyimiz hansı bir tədbirləri, mədəni tədbirləri sındırsınlar. Alınmadı. Biz keçirdik olaraq. Başqa konsertləri də o cümlədən keçirdik və bundan sonra da keçirdik. Amma bunu... mütəmadi olaraq tez-tez eləmək lazımdır. Tək Amerikada yox, bunu da həm Çində də, Yaponiyada, Avropada da hər yerdə eləmək lazımdır. Siyavuş müəllim, çatışmayan nədir, niyə etmirik? Əslində, edə bilərik. O artıq yəqin ki, bizim yox, ya daha çox onun mədəniyyət proqramı olmalı dövlətin, hansı bir mədəni layihəti, Mədəniyyət Nazirliyinin hansı bir proqramı olmalıdır. Bunları hamısını göndərmək lazımdır. Biz çox təəssüf olsun ki, bugünləri zəng edirik, sponsorlar axtarırıq ki, aşı, bizə kömək eləyin, bu uşağı hansı bir müsabiqə göndərmək lazımdır. Hansı ki, sizi axtarmalı və bunu etməlidirlər. Festivala göndərmək lazımdır. Çətindir, biz çox böyük problemlər içində yaşayırıq. Olduqca böyük problem. Amma bugünləri bizim, əsas bizim gücümüz, bizim mədəniyyətimizdir. Bu mədəniyyəti təbliğ eləməliyik lazımdır. Bizim böyük mədəniyyətimiz var, amma onu biz... İçimizdə qalmışıq. Bax, əslində problemimiz budur. Doğru. Həm də
elə belə də problem deyil, çox böyük problemdir. Çünki hər şey mədəniyyətdən başlayır. Təbii. Və Fərhad müəllim, elə mövzunun davamı olaraq siz bayaq dediniz ki, mən buna təəccüblənmirəm. Amma sizinlə razıyam, erməni barədə nə olsa, mən də təəccüblənmirəm. Amma dünən, sırağa gündən əslində məhz bu başladı, Ukraynalı məşhur bir pop ifaçısı var. Bizim ölkədə konsert verməli idi. Və buna rəğmən, böyük bir hədsizlik etdi və qarşı tərəfə dəstəyini nümayiş etdirdi, gördüyünüz kimi. Və biz bu konsertin ləğv olunması üçün bilet satışının dayandırılmasını istədik millət olaraq, azərkeşlər olaraq və bu qəbul olundu. Düzdür, buna baxmayaraq yenidən çıxdı, o dedi ki, sanki o bunu baş verənlərə görə təxirə salıb və s. Hansı ki, bu biz tərəfdən atılmış addım idi. İndi sözü nəyə gətirirəm? Hansı ölkədən? Ukraynadan. O Ukraynadan ki, biz silah səsləri eşidilən kimi insanlar olaraq hər birimiz sülh çağırışı etdik. Biz dövlət başçımız onların sivil vətəndaşlarına yardımın göndərilməsi üçün bir göstəriş verdi. Dərman olsun, yanacağı olsun. Başladıq bir-bir hansı sahədə nə lazımdırsa yardım etməyə. Hansı ki, qarşı tərəfdən bu kimi addımlar atılmamışdı. Amma baxın, gəlib bu məqamda yenə bax buna təəccüblənirəm Fərhad müəllim. Mən yenə təəccüblənmirəm. Yenə təəccüblənmirəm. Bəlkə mənim 75 yaşım var, ona görə mən hər şeyi təbii. Kimdir bu oxuyan? Kimdir o? Amma indi o gəlsəydi, onun konsertindəki anşlığa baxacaq. Hər şey boş şeydir. Boş şey, o ki, heç kimdir. Sadəcə kütülə aparırlar, səncə. O ki, qaldı ümumiyyətlə siyasət və mədəniyyət, mən tam razıyım. Biz xüsusi bir proqram bizdə olmalıdır. Azərbaycan mədəniyyətinin təbliği. Heydər Əliyev fondu çox böyük işlər görür. Çox böyük işlər. Onu etiraf eləmək lazım. Nə qədər festivallar keçirir burada, xaricdə. Mən noyabrın 2-sində Parisdə, UNESCO-da Fikrət Əmirovun əsərləri çalacaq. 100 illi ilə alaqədər. İnşallah. Amma bu ildə bir dəfə yox, bu mütəmadi şəkildə olmalıdır. Fransada, Londonda, Almaniyada orada. Bir də əlbəttə, siz deyirsiniz, o məşhur insanlar. Bilirsiniz, erməni diaspora çox aktiv işləyir ulduzlarla. Bizimkilər bir az, xaricdə mən görürəm, ancaq bir-biri ilə görüşürlər, dərdləşirlər. Yəni, onlar hansısa bir yüksək təbəqələrə getməlidirlər. Ulduzla tanış olmaq, onu dəvət eləmək. Bu, ermənilərdə böyük bir proqram var. Əlbəttə, mən başa düşürəm, onlar neçə 100 il Fransada yaşayırlar. Əlbəttə, onlar deyim ki, yaxşı ki, son zamanlar bizim diaspora daha aktiv özünü göstərir. Amma yenə deyirəm, bu ancaq razıyam, dövlət səviyyəsində təbliğat məsələsi olmalıdır. Almaniyada Goebbels propaganda nazirliyi var idi, xüsusi. Sırf təbliğatla məşğul. Belə Sovet vaxtında Mərkəzi Komitədə bir şey var idi, şöbə var idi, xüsusi şöbə. Və o şöbə çox aktiv idi, mədəniyyət xadimlərlə hər həftə görüşürdülər, müzakirə aparırdılar, fikir öyrənirdilər. Bizim çox xayif ki, bizim bəzi məmurlarımız mənəm, nə deyirəm, o deyir. O bizi bir az açıq deyək də, açıq deyək. Siz, mən hərbi ekspert deyirəm. Mən heç vaxt ekspert kimi çıxış elə bilməyəcəyim. Mən Ədalət müəllimdən soruşarım. Ədalət müəllim, siz necə fikirləşirsiniz? Bu belədir, bu belədir. Və ondan cavab gözləyəcəyim. O da yaqın Beethoven simfoniya haqqında məndən soruşacaq ki, Fərhad müəllim, siz necə başladınız? Belə olmaq, hər yerdə profesor, bax, Qurban Qurmanov niyə görə qalib gəlir? Çünki o profesionaldir. Hər yerdə profesional olmalıdır. Öz fəaliyyət olmamalıdır. İdmandan tutmuş, üzü yuxarı. Hər yerdə profesional olmalıdır. Mən bəzi yerlərdə rast gəlmişəm, belə bir hala ki, məsələn, şahmatı oynaya bilməyən birisi
şahmatçının başında durup ona rəhbərlik edir. Halbuki tabelikdə olanın 35 dənə nailiyyəti var. Onun da əksəriyyəti Fransada, Braziliyada bayrağımızı qaldıran birisi bugün şahmat oynamayanın birisinin tabeliyindədir. Bu nə qədər doğrudur? Və o, yaxşı ki o insan ölkədən çıxıb getməyib. Hələ də bugün müəllim kimi çalışır şahmat məktəbində. 35 nailiyyəti var, qızıl gümüş medaldan gedir. Belə hallar var. Əfsuslar olsun ki, var. Bu bizi geri salır. Biz mədəni savaşda da irəlidə olmalıyıq. Çox doğru. Və hətta Allah sizə ömür versin, uzun ömür versin. Hətta sağlıqlı uzun ömür versin. Hətta siz nə qədər sağsınız, nə qədər bizim canlı karifeylərimiz, sizin kimi karifeylərimiz var, biz gecikirik. Biz gecikməməliyik. Bəli. Bizə dəstək olsalar, bu mədəniyyətimizi bizim bütün dünya mədəniyyətləri arasında seçilən mədəniyyətimiz var. Zəngin, qədim. Çox zəngin mədəniyyət. Zeyr Bəharda var, Fikirək harda, Qara Qarayev harda var. Bəli. Cangir Cangirov, Alim Qasımov. Alim Qasımov, əlbəttə. Amma biz hamımız çox təəssüf ki, bax, bir çevrənin içində qalmış dünyaya çıxış yoxdur. Amma bizim nə qədər istedadlı, necə istedadlı gənclərimiz var, Allah. Bilirsiniz necədir? Oğullarımız var, indi Azərza Ləskalıda oxuyur. Yusif Eyvazov Metropolitanda oxuyur. Və onlar hər dəfə görüşəndə mən onlara da deyirəm, siz daha aktiv bir siyasətçində olmalısınız. Oxuyursunuz, ulduzsunuz, əladır. Diyasporu ilə əlaqələndirməliyik. Əlbəttə, əlbəttə. Azərbaycan evləri var indi yaradılıb. İtaliyada, Fransada. Çağırırlar, gətirirlər, gedib İravan xanın nəvəsi gəlib Şuşaya. Nə gözəl. Çox gözəl. Düzdür, biz o oğullarımızın dəstəyini həmişə hiss edirik. Amma dediyiniz kimi, bir az da siyasətçi, bir az da tarixçi olmaq lazımdır. Vahid mərkəzdən ki, dağınıqlıq olmasın. Hamı ayrı-ayrılıqda nələrsə eləyir. Amma koordinasiya olanda, vahid mərkəz olanda ortaya nəticə qoymaq olur. Hərə öz işində, öz sahəsində. Ukrayna deyilər denazifikasiya. Ruslar belə bir şey tapdılar. Denazifikasiya əsl Ermənistana aiddir. Çünki əsl nazistlar oradadır. Nijdə kimi SS-in rəhbəridir. Axtarsan tapan nəsi. Onun üzərində qurulur. Necə bir daha? Başqa məsələ də var da. Baxın, bir dənə mən sizə deyim, imkan varsa. Baxın, Rusiyada biz nə qədər Azərbaycanlıyıq? Bir 3 milyona yaxın Azərbaycanlı yaşayırdı. Düzdür. İndi kimsə rayonlardan gedir, bölgələrdən, bizneslə məşğul olur, nə bilim, hansı bir istehsalatda məşğul olur. İndi bu öyrənib ki, bu öz rayonunda, kəndində bunun evladı saz çalsın, yaxud ki, qarmon çalsın, yaxud ki, belə bir milli bir alətlə məşğul olsun. Bu hara getməlidir? Hansı Şostakoviç məktəbində gedməlidir, yoxsa Çaykovski məktəbində gedməlidir? Yoxdur Rusiyada. Amma bizim mədəniyyət evlərimiz var. Mədəniyyət mərkəzlərimiz var. Onlar ora gedib... Məktəblər var. İndi onlar ora gedib bu milli alətləri öyrənmək üçün uşaqlarını gətirəcək. Azərbaycanlılar yaparda diaspora başlayacaq güclənməyə. Bilirsiniz, hər şey, hərə öz evində oturub oynan heç də diaspora güclü olmayacaq. Bu mədəniyyət onları birləşdirə bilər. Bu məsələdə biz genədə qalırıq. İrəliyə getmirik. Diaspora sahəsində çox ciddi işlər görülür. Görülür. Mən izləyirəm diasporanın fəaliyyətlərini. Mənim qızım da xaricdə oxuyur, orada indi işləyir, bitirib, indi magistra oxuyur. Və çox gözəl bir işlər görməyə başlayıblar. Amma yenə də biz istəyirik ki, hədəf olaraq biz dayanmamalıyıq. Birini əldə eləmiş yerə, amma Qarabağ bitdi mi? Qərbi Azərbaycan qalmışdı, deyilmi? Şərqini bitirdik, buyur qərbi. Yəni, hədəflər bir-birinə əvəz eləməlidir. Hədəflər bir-birindən daha böyük olmalıdır. Hədəf bitməməlidir. Arzular bitmədiyi kimi hədəflərimiz də bitməməlidir. O baxımdan indi diasporanın fəaliyyətində mən ciddi bir irəliləyiş görürəm. O gənclərin Şuşaya getməsi, oradakı fəaliyyətlər, keçirilən tədbirlər, mükafat fondu və s. hamısından xəbərim var, o işin içindəyəm. Bu sevindirir. Amma
yeterlidir mi? Hayır. Heç vaxt yeterli olmayacak. Çok doğru. Yeterli yine de olduğumuz gün inkişaf diyana. Biz nedense 44 gün döneminde bu sosyal şebekelerde de çok aktif idik ve lazımı cevapları verebilirdik. Ama bundan sonra qələbəni kazandık sanki bir de şirin yuxuya getdik. Hansı ki olmaz. Hemşe deyirik oradaki savaş bitse de informasiya savaşı devam edir. Ve biz heç vaxt unutmamalıyıq ki bizim düşmən kimdir? Necə hiləgərdir? Buna Anadolu'da milli təyəkkus halı deyirlər. Her zaman oyaq olmaq, hazırlıqlı olmaq. Burada bir mədəniyyətlə bağlı bir neçə kəlmə də çox dəyərli sənətkarlarımızın mən də bildirmək istəyirdim. Mədəniyyət əslində niyə stratejik bir sahədir millətlərin talihində, tarixində? Çünki bu insan yetişdirmək bir tərəfdən həm də birləşdirici vəsfi var. Milləti millət eləyən, milləti dəyərləri ilə birləşdirən, musiqisi ilə, incə sənəti ilə, onun milli koloriti ilə, hər şey ilə birləşdirən bir dəyərdir. Bizim ən böyük, bəlkə də belə deyək də, xoşbaxtçılığımız ondadır ki, çox zəngin bir mədəniyyətimiz var, ta irsimiz var. Bunun üzərində sadəcə, belə deyək də, ümumbəşəri kanallara, dünya qlobal kanallara çıxmaq üçün çağın instrumentlərini veya belə deyək də, türklər araç və gərəklər deyirlər. Onlardan istifadə edərək bizim çıxmamız lazımdır. Və bir şəkli ilə bax, bugün bu coğrafiyada bu intibahı yaradan, bu ruh yüksəliyini yaradan insanlar da o fikriyatın içərisindən, milli məfkürənin içərisindən, millətə bağlılıq, tarixinə bağlılıq içərisindən yüksəldilər. Yəni bu mənada da mədəniyyətin o milləti birləşdirici vəsfində doğru, mədəniyyətini çox yaxşı biləcəksən, daha sonra tarixini çox yaxşı biləcəksən və tarixə geri dönəndə dostunu görəcəksən. Bizim dostumuz qədimdir, əzəlidir, bizim dostumuz Türkiyədir və biz indi bir Skype bağlantısı həyata keçirəcəyik. Ermənilərin törətdiyi təxribatla bağlı bizə Türkiyəli siyasətçi, Beynəlxalq Əlaqələr və Strateji Araşdırmalar Mərkəzinin rəhbəri Sinan Oğan, artıq onu görürük, birbaşa bağlantıdadır. Sinan bəy, ümumiyyətlə Azərbaycanın üzləşdiyi problemləri, ümumiyyətlə bölgəni çox dərindən bilən bir siyasətçidir və mən çox qürurlandım Azərbaycan bayrağını orada gördükdə, fonda Türk bayrağı ilə yanaşı. Sinan bəy, xoş gördük sizi, salam. Merhabalar, iyi yayınlar diliyorum. Hem sizleri, hem stüdyodaki değerli misafirleri, hem de Azerbaycan halkını hem saygıyla selamlıyorum, hem de başsağlığı diliyorum. Şehitlerimize de Allah'tan rahmet diliyorum. O şehitler vatan uğrunda canını vermiş ve Türk dünyasının şehitleridir. Sadece Azerbaycan değil, Türkiye'nin ve dünyasının da şehitleridir. Bunu da ifade etmek istedim. Allah cəmi şəhidlərimizə rəhmət etsin. Türkün şəhidi ölməz heç bir zaman. Dünən Sinan bəy bizdə bilik günüydü və hər kəs ilk günüydü ki məktəbə okula gedirdi və bütün masaların üzərində eynən sizin masanızda olduğu kimi Azərbaycan Türk bayraqları yanaşıydı. Necə ki, bu hər yerdə belədir, Azərbaycanda hər zaman belədir. Və biz təbii ki, istəyirik sizlə ilk olaraq başlayaq son günlər baş verənlərdən. Təbii ki, dostluğumuzdan qorxanlar, hürkənlər var. Amma məhz bu sonuncu təbliğat, nisbətən geniş miqyaslı təbliğat və çox ağır bir zərbə buna nə hesablanmışdı, nə üçün baş verdi bu təxribatlar? Ermənilər niyə belə etdilər? Şimdi şöyle, maalesef ki tam da biz barışı konuştuğumuz bir zamanda Ermenilerin bu provokasyonu, tekribatının tesadüfi olmadığını düşünüyorum. Zira bunun birkaç sebebi var. Tam da Sayın Cumhurbaşkanlarımız Sayın İlham Aliyev ve Sayın Recep Tayyip Erdoğan Kafkasya'da altını pak dönermişti. Kafkasya'da artık barışın zamanı geldiğini ifade etmişlerdi. Komünikasyon hatlarının açılmasını konuşuyorduk. Serhatlerin, sınırların açılmasını konuşuyorduk. Böyle bir zamanda hem de yenilmiş Ermenistan'ın, diz çökmüş Ermenistan'ın kendi imkan ve kabiliyetlerinin daha üzerinde
bir saldırıya, bir provokasyona kalkışması elbette tesadüfü değildir. Bunun arkasındaki sebepleri doğru teşhis etmemiz gerekir ki bundan sonraki benzer tahribatların da önünü alabilelim, engelleyebilelim. Birinci sebep tabii Paşinyan'ın kendi ülkesinde zor durumda, çetin durumda olması. Hem kamuoyunda kendisine karşı parlamento baskınları ve itiraz mitingleri var. İkinci sebep Paşinyan'ın savaşı kaybetmesine rağmen, seçimi kazanmasına rağmen bir türlü ülke içerisinde istikrarı sağlayamaması. Azerbaycan bugün inkişaf ediyor, nüfus olarak, askeri boyut olarak, ekonomik boyut olarak çok ileri seviyelerde olmasına rağmen Ermenistan'ın hem nüfusu azalıyor, hem nüfuzu azalıyor, hem de ekonomik olarak çok kötü durumda. Hem de Ermenistan ordusunun önemli bir kısmını kaybetti. Bir de tabii Amerika'da seçkiler var. Amerikan seçimlerinin buna etkisinin büyük olduğunu unutmamak lazım. Amerika'daki seçimler bize şunu gösterdi ki, daha önceki seçimler, Amerikan iç politikası her zaman dışarıdaki bir kaynar noktadan, bir savaştan, bir çatışmadan beslenmiştir. Onun için de Amerikan seçimleri ayında bitene kadar maalesef ki benzer tahribatlar olacak. Çünkü Paşinyan Amerika'nın ve Fransa'nın bir maşası gibi, onların bir kuklası gibi hareket ediyor. Bir diğer sebep de 44 günlük savaş neticesinde Ermeni ordusu hakikaten de dağıldı. Ermenistan diz çökmek zorunda kaldı ve Paşinyan koşa koşa ilk Putin'e gitti. Kolektif güvenlik örgütüne gitti ve dedi ki, bizim dedi bu örgütümüzün bir şartı var. Dördüncü maddesi diyor ki, eğer yanlış hatırlamıyorsam dördüncü maddesi olması gerekiyor. NATO'nun o meşhur beşinci maddesi gibi. Bir ülkeye saldırı olursa bütün ülkeler ona birlikte cevap verir. Putin de dedi ki, size bir saldırı yok ki dedi. Azerbaycan kendi topraklarında operasyon yapıyor dedi. Dolayısıyla da biz size yardım edemeyiz dedi. Şimdi ise Ermenistan başka bir şey deniyor. Çünkü tek başına Azerbaycan'la, tek başına Türkiye ile mücadele edemeyeceğini bilen Ermenistan şunu yapmaya çalışıyor. Evet, ben bir provokatif saldırı yapacağım. Bunun karşısında Azerbaycan karşı saldırıya geçecek ve Azerbaycan devlet sınırını geçecek. Ben de o zaman dönüp diyeceğim ki Rusya'ya ve diğer kolektif güvenlik örgütü üyelerine, bak gördünüz mü, Azerbaycan Ermenistan devlet serhatlarını, sınırını geçti. Gelin bana yardımda bulunun diyecek. Ama bu da alınmadı, bu da olmadı. Çünkü hem Sayın İlham Aliyev'in büyük bir diplomatik çalışması ve başarısı söz konusu, hem Sayın Recep Tayyip Erdoğan'ın Putin'le geliştirdiği bir dostluk söz konusu, hem de Türkiye ve Azerbaycan'ın beraberliği diğer Türk cumhuriyetlerine de bir numune, bir örnek oldu. Sinan Bey, yeni gelmişken dünen prezidentlerimiz, cumhurbaşkanlarımız da görüştüler Semerkent'te. Cənab İlham Əliyevlə Sayın Rəcəb Tayyip Erdoğan və bu dəqiqə bütün dünyanın diqqət mərkəzi məhz Səmərqənddədir. Ən çox belə deyim, müzakirə olunan məsələlərdən biri budur. Necə düşünürsünüz bu görüşlər, ümumiyyətlə baş tutan danışıqlar Azərbaycanımıza və ümumiyyətlə bütün regiona nələri vəd edir? Səmərqənddəki görüşmələrə Paşinyan gidə bilmədi, siz də gördünüz. Gidebilmedi mi yoksa gitmedi mi? Bilerekten gitmedi. Hem gidebilmedi hem de gitmeyi de çok istemiyordu. Çünkü orada Ali Başkomutan zafer kazanmış Muzaffer İlham Aliyev'in karşısına çıkacaktı. Sayın Recep Tayyip Erdoğan'ın karşısına çıkacaktı. Ve diğer Türk devletlerinin liderlerinin karşısına çıkacaktı. Gidemedi. İkincisi, ülke içerisinde sürekli bir darbe korkusu var. Gitse acaba Ermenistan'da çevriliş darbe olsa geri dönebilir mi korkusu var. Ve tabii onu kukla gibi yönlendiren Amerika'nın ve özellikle de Fransa'nın gitme diye ona talimatları var. Onun için gidemedi. Ama orada çok yüksek seviyeli görüşmeler yapılıyor. Onu büyük bir mutlulukla görüyoruz. Hem Sayın Aliyev ile Sayın Putin'in görüşmesi,
hem Sayın Erdoğan'la Sayın Putin'in görüşmesi, hem de işte fotoğraflar yansıdı. Azerbaycan Cumhurbaşkanı ile Türkiye Cumhuriyeti Cumhurbaşkanlığı'nın oradaki ağırlığını görenler, yani bütün o görüşmelerin dikkat merkezinde iki kardeş ülkenin Cumhurbaşkanı olduğunu görüyoruz. O sebeple de orada Türkiye ve Azerbaycan'ın Şangay İşbirliği Örgütü zirvesine damga vuran ağırlığı bize gösteriyor ki bu görüşmelerin bölge barışına faydası olacak. Ama unutmayalım ki Kasım ayındaki seçkilere kadar, Amerika'daki seçimlere kadar benzer provokasyonlar gelecek. Türkiye'nin ve Azerbaycan'ın Şangay İşbirliği Örgütü içerisinde olmasından rahatsız olan bazı batılı ülkeler, bazı Avrupa ülkeleri buna karşı provokatif eylemlere girişecekler. Dolayısıyla bu taraftan güzel gelişmeler, regiona, bölgeye güzel gelişmeler olurken, diğer taraftan da buna kıskançlıkla bakan, kıskançlıkla yanaşan ülkelerin yereldeki Ermenistan gibi yeni tertibatlar olacak. Ama en esas olan Sinan Bey, biz buna hazırlıklıyız. Azerbaycan'ın çok güçlü bir ordusu var ve artık çok adamlar şükür. Çok yaxşı bilirler ki, hardan hücuma keçsələr bayrağımızı oradan da sancacağıq. Bütün Türkiye'ye buradan salam olsun. Teşekkür ederik her zaman yanımızda gördüğümüz için. Biz de Türkiye'den selam, kucak dolusu selamlarımızı yolluyoruz. Bu tesadüfi değil, bu bayrak burada her Türk evinde, her Türk ofisinde Türk bayrağıyla beraber Azerbaycan bayrağı her yerde dalgalanıyor. Bizim kalbimiz, bizim düşüncemiz her zaman sizlerle ve cephedeki askerlerimizle beraber. Çok teşekkür İnşallah ederim Sinan Bey. Güçlü Azerbaycan ordusu, güçlü Türk ordusuyla beraber bölgede barışın teminatı olacaklardır. Teşekkür ederim. Ebedi sarsılmaz ve artık birbirine kilitlenmiş, mühürlenmiş, istenilen sahede müttefik olan Azerbaycan-Türkiye dostluğu yaşasın. Çok kısa bir aramız var, daha sonra devam edeceğiz. Təsir dairəsinin xüsusi buraxılışını izləyirsiniz və bu dəqiqədən etibarən bizim din xadimimiz və deyərdim ki, son 3 gündə hər kadra baxdığında gözümün gördüyü, şəhid ailələrinin yanında gördüyü Hacı Şahin Həsənli bizimlə birlikdədir. Hacı, siz xoş gəlmişsiniz. Salamlayıram sizi. Bir qədər sonra Hacı ilə söhbət edəcəyik, amma qaldığımız yerdən davam etmək istəyirəm. Niyə mən Sinan bəyə sual verəndə ki, Paşinyan getmədi mi, yoxsa gedəmi bilmədi? Hər kəsdə belə qəribə bir ikrah hissi mi desəm, gülüş mü desəm? İlk dəfə deyil biz belə bir halla rastlaşırıq. Adətən gedəndən öncə bir bəyanat verər. Gedib orada danışıb qaydanda əksini izləyəri. Görünən odur ki, Ermənistan ümumiyyətlə yarandığı gündən bu günə səmimi bir qonşu olmaq niyyətində heç bir zaman olmayıb. Nədən? 80 milyonluq, 82 milyonluq bir Türkiyə var. 40 milyonluq Arazın o tayında Türk var. 10 milyon Azərbaycanda var, 11 milyona gedirik. Bir 600 mindən çox 700 min civarında da Gürcüstanda var. Tək Ermənistanın sərhədləri boyunca yerləşən Türk nüfusunun sayı 130 milyondan artıq. Hansı sağlam məntiq 2 milyonluq bir toplumun 130 milyona qarşı ərazi iddiaları səsləndirməsinə imkan yarada bilir? Kim bu şəraiti yaradır? Bu bir. Bəziləri deyir, axı Ermənistan əzilmişdi, darmadağın olmuşdu. Necə oldu ki, yenidən bu təxribatlara yol verdi? Bu təxribatların miqyası gələcəkdə də ola bilsin, daha kiçik, amma kimsə istisna eləməsin. Şanxay Əməkdaşlıq Təşkilatının Səmərqənd toplantısına getməməklə görünür, birləri Paşinyana növbəti bir göstərişlər verdilər. Və bu göstərişlər sonucu növbəti bir az daha kiçik miqyasda təxribatlarda istisna etmirəm. Bu mümkündür indi və ya gələcəkdə də. Odur ki, Ermənistanın getməməsinin səbəbi həmin oradan paylaşılan bir görüntülər var.
prezidentlerin bir banket stolu etrafında dikkat etseniz orada demek olar bir İbrahim Reisi'den başka onda bir kırmızı xətləri var. Qalanların hamının üzündə bir razılıq, məmnunluq var Erdoğan'ın çıxışından. Bu bir danışan fotodur. Günün fotosu da dediniz siz. Necə istəyirsə elə də adlandıra bilirik. Amma mənim bildiyim odur ki, Şanxay Əməkdaşlıq Təşkilatına Azərbaycan-Türkiyə üzv deyil. Biz ora müşahidəçi kimi qatılmışıq. İranın üzvlüyü indi qəbul olunacaq. Amma bir söz dedim, 4 nüvə dövlətinin üzv olduğu bir təşkilatda Azərbaycanın qatılması və Çinin Azərbaycanın ərazi bütövlüyünə dəstək verməsi, daxili problemlərə belə deyə, müdaxilənin doğru olmadığını vurgulaması kimsə gözləməzdi. Çin sıradan bir dövlət deyil, dünyanın əhalisinin belə deyək də 30%-nə yaxını tək Çində yaşayırsa və Çin də Azərbaycana dəstək verirsə, o zaman Ermənistan ora getməməklə, ən azından oradakı səsləndirilən Ermənistanın, belə deyək, bizim Azərbaycan prezidentinin çıxışına mən baxdım, səslənən fikirlər heç olmasa münasibət bildirmək şansı vardı. Bunu da Ermənistana vermədilər. Yeri gəlmişkən biz indi həmən çıxışdan bəzi fragmentləri bir daha izləyəcəyik Ədalət müəllim. Amma buna Siyavuş Kəriminin tam fərqli yanaşması vardı. Düzdür, mən o yanaşmanı efirə gətirməyəcəm. Amma doğru dediniz bayaq. mən bunu efirə gətirmək istəmirəm. Məncə elə bu səbəbdən Paşinyan qatılmayıb da o iclasa. Dünən də belə bir məqam vardı. Hətta bu kədərli anımızda üzümüzə təbəssüm gətirdi. Dünənki darmadağın etdik Yaşıl Meydanda da. Bizim azarkeşlər yazmışdı ki, Qarabağın oyunçuları elə bilirlər ki, qapıda duran Paşinyandır. Ona görə də bu qapı darmadağın edilir. Və biz izləyək prezidentimizin çıxışını, daha sonra Tema Məli münasibət öyrənəcəyik. Səmərqənddə Şanxay Əməkdaşlıq Təşkilatının öz ölkələrinin samiti ki işə başlamışdı. Bu samit çərçivəsində prezidentimiz İlham Əliyev çıxış edib və sentyabrın 12-sindən etibarən Ermənistan Silahlı Qüvvələrinin törətdiyi geniş miqyaslı təhribatlar haqqında tədbir iştirakçılarının diqqətinə çatdıran dövlət başçısı bildirib ki, bu təxribat iki ölkə arasında sülh prosesinə böyük zərbədir və bütün məsuliyyət Ermənistan rəhbərliyinin üzərinə düşür. Урегулирование Карабахского конфликта в конце 2020 года создало новый 2020-ci ildə Qarabağ münaqişəsinin həll olunması yeni nəqliyyat və kommunikasiya layihələri üçün zəmin yaradıb. Zəngəzur dəhlizinin açılmasından sonra nəqliyyat imkanları daha da genişlənəcək və bu region üçün, bu marşrut üzərində yerləşən bütün ölkələr üçün faydalı olacaq. Sentyabrın 13-ü Ermənistanın törətdiyi geniş miqyaslı təxribat iki ölkə arasındakı normallaşma prosesinə böyük zərbədir. Bütün məsuliyyəti Ermənistan rəhbərliyi daşıyır. Bəzi aparıcı beynəlxalq təşkilatların fəaliyyətləri qeyri-səmərəli görünür. 1993-cü ildə Ermənistan qoşunlarının Azərbaycan ərazisindən tam çıxarılmasını tələb edən BMT qətnamələri var. Amma BMT-nin bəzi qətnamələri bir neçə gün ərzində icra edildiyi təqdirdə Azərbaycanın ərazi bütövlüyü ilə bağlı qətnamələr 27 il icra olunmayıb. Azərbaycan özü Qarabağ münaqişəsini hərbi siyasi yolla həll edib və qətnamələrin icrasını həyata keçirib. Azərbaycan sam uregulirovol Qarabağski konflikt vayenno-politiçkim putom i obispeçil vəpalneniye vışı ukazınıq rezolüciyiz. Bəli. Azərbaycan özü etdi bütün bunları, Azərbaycan ordusu etdi bütün bunları və gəlin sizə də bu sualı ünvanlayım ki, bu görüşlər Azərbaycan üçün, bölgəmiz üçün nə vəd edəcək və paralelində BMT Təhlükəsizlik Şurasının Azərbaycanla və Ermənistanla bu sərhəddəki gərginliklə bağlı qəbul etdiyi qərar. Yenə də delimitasiya, demarkasiya məsələləri, kağız üstündə qalanlar və s. və ilaxır nələri dəyişəcək və bizə, bölgəmizə nəyi vəd edəcək bax bu görüşlər. Cənab Prezidentin çıxışında bir neçə əslində istiqamətlər var. Çox mühüm istiqamətlərdir. Qlobal nizam, bugün dünya nizamı, bir beynəlxalq hüquq sistemi ciddi bir böhranın içərisindədir. İkili standartların mövcudluğu, Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsinin icra olunmamış vəziyyətdə saxlanılması və bəzən Birləşmiş Millətlər Təhlükəsizlik Şurasının qərarlarının anındaca bir gündən, iki gündən, üç gündən içərisində həyata keçirilməsi. Bu birinci ikili standartlara diqqət çəkmək, böhran, beynəlxalq münasibətlər sistemindəki böhranın belə deyək də nizamın pozulması ilə bağlı ciddi bir mesajdır. Bir, ikinci,
Biz bilirik ki, Cənab Erdoğan da dünya 5'dən böyükdür tezisini ortaya atmışdı ve en son onun çıxışlarının, ondan sonra nitkilərinin, bunların hamısının toplanarak bir kitap halında çap olmuşdu. Daha adil bir dünya nizamı. Biz Türk İslam dünyası olarak bir daha adil bir dünya nizamı üçündə bugün bizim vuruşmamız sərhədlərdə, geosiyasi məkanda apardığımız mübarizə eyni zamanda daha adil bir dünya nizamı üçün aparılan mübarizədir. Başka bir istiqamətə baxırıq. Azərbaycan geosiyasi olarak əhəmiyyəti gündən günə artan Cənubi Qafqazın cazibə mərkəzi halına gələn bir ölkədir. Nədən bunu deyirəm? Çünki bugün baxın, Avropa Birliği Rusiya ilə Qərbin qarşı durması nəticəsində bu qış çox ciddi bir enerji sıxıntısı ilə qarşı-qarşıya qalacaq. Əsas nəzərləri hara yönəlib? Xəzər övzəsi, Türkmənistan, Azərbaycan və bu gəldilər qaz müqaviləsi imzaladıq Azərbaycanla. Bugün geosiyasi mübarizələrin mərkəzində bir Cənubi Qafqaz amili də var və Zəngəzur koridorunu da dəhlizin də buradan ayrı olaraq düşünmək mümkün deyil. Baxın, şimal yolu, hansı ki Çindən qərbə doğru gedəcək ticarət yolu, bu qərblə Rusiyanın hazır ki münasibətlərinin kəskinləşməsi Rusiyanın Ukraynadakı işğal təşəbbüsündən sonra əhəmiyyətini itirib. Həm də bu, belə deyək də, rentabilliliyi, yolun məsafəsi, ondan sonra yükün daşınması filan, bunların hamısını düşündüyümüz zaman orta koridor dediyimiz, orta dəhliz dediyimiz, Azərbaycansız olmayan bu dəhliz, yəni Azərbaycan olmasa bu orta dəhliz mümkün deyil. Burada təbii ki, Azərbaycanın əhəmiyyəti dəhlizlər, nəqliyyat yolları, yeni geosiyasi ticarətin canlanması buradan Çindən başlayacaq. İpək yolunun, baxın, bizim bütün tarixi coğrafiyamıza baxın. Mən Araz, deməli, Kür mədəniyyəti dediyimiz o İpək yolunun önəmli məkanlarıdır. Oralara da baxdığımız zaman əslində başqa bir mövzu da açılır. Ermənilərin işğal dönəmində bizim mədəniyyətimizin məruz qaldığı ən böyük, belə deyək də, soyqırımlardan birisi də bu Türk-İslam mədəniyyətidir. Bizim türbələrimiz, Səlcuqlu mədəniyyəti, bu Türk-İslam dünyasının ən möhtəşəm o İslam yorumu, hikmət anlayışı, əxlaq anlayışı, bunu təmsil edən bizim təsavvuf mərkəzlərimiz, Hacı Qaraman Ocağı Cəbrailə, digər Laçına qədər getdiyimiz zaman Qubatlı Laçın buralardakı bütün bu memarisi ilə, ondan sonra təfəkkürü ilə, yaşantısı ilə, əxlaqı ilə, Bu bizim o coğrafyanın ticarətin canlanması deyil. Eyni zamanda mədəniyyətin canlanmasıdır. Bir Türk ruhunun canlanmasıdır ki, cənab prezidentlər, tək millət və iki dövlətin başçıları, oradakı o mənzərədən də, son verilən o fotoqrafın mənzərəsindən də Biden oldu. Bunu da sərgilirlər. Dünyada bunu da nümayiş etdirirlər. Ədalətə dayalı bir gücün inşa olunması və bunun mərkəzində Türk dünyasının, Türk-Azərbaycan qardaşlığının, baxın, baxın, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatında birisiniz də Ermənistanın böyük gözləntiləri vardır. Qazaxıstan və Qırğızistan, bizim qardaş ölkələrimiz kəskin şəkildə mövqələrini ifadə elədilər və dedilər ki, hansı sərhəddə söhbət edə bilər, sərhəd pozuntusundan danışırsınız. Hələ Azərbaycanla Ermənistanın sərhədləri siz tanımırsınız, Azərbaycanın sərhədlərini tanımırsınız, ərazi bütövünü tanımırsınız. Dolayısıyla biz artıq ədalətin carçısı konumundayıq. Yəni, Azərbaycan prezidentinin mövqeyi bu mənada açıq, net, şəffaf və bizim həm beynəlxalq hüquq yanımızda, həm tarixi həqiqətlər yanımızda, həm bugün geosiyasi istiqamətlər, dünyada dəyişən geosiyasi istiqamətlər bizdən yanadır. Tarix, o bir söz var ya, bizdən yanadır. Biz də özümüzdən yana olduqdan sonra, millət olaraq, cəmiyyət olaraq, şəhidimizə sahib çıxaraq, ondan sonra millətin dəyərlərinə sahib çıxaraq, cəhalətlə savaşaraq, əslində millətimiz aydınlanmış tarix boyu, yəni biz Türküstan aydınlanmasından danışırıq, Səmərqənddən danışırıq, təsəvvür edirsiniz. Yəni 9-11-ci əsrlərdə dünyanın ən möhtəşəm alimlərini, Biruniləri, Farabiləri oradan yetişdirmişik və hamısı da baxın, dindən yazıblar, fəlsəfədən yazıblar, musiqidən yazıblar, tarixdən yazıblar. İbn-i Sina həm tibb alimidir, həm də musiqi ilə bağlı nə qədər əsərlər var. Yəni biz polimat şəxsiyyətlər yetişdirmişik. Bu mədəniyyət dirilişi də baş verir. Burada çox dəyərli mədəniyyət xadimlərimiz bunu ifadə elədilər. Mədəniyyət önəmlidir. Biz bu coğrafiyada eyni zamanda bir mədəniyyət paradigması qoyuruq ortalığa ki, bu millət xoşgörüsü ilə, bu millət tarixi ilə, mədəniyyəti ilə bütün rəngləri öz bayrağı altında birləşdirməyə
onu idare eləməyə qadir və qabil bir millətdir. Niyə bugün bizim yanımızdadır tariximiz? Çünki tarix yalan götürməz, saxtakarlıq götürməz, zaman-zaman özü təmizləyər. Bəli. Və biz də haqlı olduğumuz üçün, hacı, bizim nə qədər haqlı olduğumuzu bizim din də deyir. Haqlı qalibdir, deyilmi? Hər zaman haqqın yanında olacaqsan. Və yenə deyirəm, sizi şəhid ailələrinin yanında gördüm. Haqq davamızda şəhadətə ucalan oğullarımızın analarının yanında 3 gündür. Bilirəm ki, bu bizim borcumuzdur, olmalıyıq. Amma dünən burada bir şəhid atası vardı. Siz tanıyırsınız, biz dəfələrlə onların evində olmuşuq. Elman kişi, İmanla Bəhmənin atası, iki oğlunu şəhid verən ata. Çox gözəl bir söz işlətdi. Həqiqətən də dərs kimi sözləridir. Sadəcə oturub bu dərsə qulaq asmaq lazım idi. Və dedi ki, bizim əskərlər ya Allah deyib orduya gedirlər, vay Allah demirlər. Şəhidləri elə buna da layiq dəfn etmək lazımdır. Burada belə birliyimizi göstərməli və şəhid adına uyğun dəfn etməliyik, buyurun. Şəhid dəfnləri xalqın birliyinin təzahürüdür və müxtəlif görüşlərə sahib olan insanları birləşdirə biləcəyi bir ayindir və qeyd elədiyiniz kimi mən şəhid dəfnlərində oluram, yüzlərlə insan ora axışıb gəlir və öz birliyini nümayiş etdirir. Həmin anda şəhid ailələrinin dəstəyə ehtiyacı var və o dəstəyə də biz xalqımız ifadə edir. Şəhid haqq yolunda canından keçən insana deyilir və qeyd elədiyiniz kimi haqq bizim tərəfimizdədir. Bəzi insanlar müxtəlif mövzular ortaya atır və hətta belə deyək də kənardan istiqamətləndirilən bəzi insanlar şəhadəti sual altına almaq istəyir göyə öz aləmlərində. Amma bilirsiniz, Azərbaycan əvvəla təxribata cavab verir. İkincisi, Azərbaycan Ermənistanı sülhə vadar edir. Bu sülh uğrunda, dayanıqlı sülh uğrunda aparılan müharibədir. İslam heç zaman yersiz qan tökməyi dəstəkləmir. Amma dayanıqsız sülhdənsə dayanıqlı sülhə aparan savaş daha yaxşıdır. Çünki biz sonsuza qədər bu vəziyyətə dözə bilməliyik. Və bu sülhün təmin olunması üçün qurban da verməliyik. Əgər biz əlbəttə şəhid ailəsi üçün övlad itirmək həm də kədərdir. Amma yeganə sonluqdur ki, şəhadət. Həm kədər, həm qüruru, sevinci birləşdirə bilir. Biz bunu hiss edirdik. Məsələn, şəhid dəfnində mən bu yeni şəhid olmuş vətən övladımızın birinin dəfnində də gördüm. Yenə də şəhid atasına bayraq təqdim olunarkən bir cümlə dedi ki, vətən sağ olsun. Yəni, buna bütün o dəfnində iştirak edənlər şahid idi. İstər-istəməz insan ürək qürurla dolur ki, nə yaxşı ki, belə insanlarımız var və tarixin bu həssas dönəmində qurban verməyə hazır olmaqla vətənə sədaqətini nümayiş etdirdilər. Dünən bilik günü idi, yəni məktəblilər dərsə gedirdi və həmişə vətənpərvərlik dərsləri olur. Dünən ilk dərs Qarabağ Azərbaycan mövzusundaydı və mən hesab edirəm ki, bu dərsin ustadları şəhidlər idi. Şəhidlərin digərlərindən fərqi bundan ibarətdir ki, onlar hansısa bir şəkildə çıxış etməklə yox, vətənə sədaqətlərini döyüş meydanında qanlarını, canlarını fəda etməklə göstərirlər və bunlar heç də şuar deyil, yəni əsassız sözlər deyil. Mən hərbçilərlə də görüşmüşük dəfələrlə, şəhid ailələri ilə də hamısı doğrudan da ölümün üzünə dik baxan insanlardır. Bu artıq boş danışmaq yeri deyil təbii ki. Orada güllə ilə üz-üzə, odun, alovun içində bu dəyərlərə sədaqəti ifadə eləmək, bəli, ya Allah deyib savaşa yollandıq və şəhadət həm də ümid qığılcımı yaradır. Şəhidlik, bədvinlik, əhval ruhiyyəsi aşılamır. Şəhadət bir zirvədir və örnək yaradır, gələcəyə nikbin oluruq. Yəni, istənilən torpağın dəyərini ifadə etmək üçün onun uğrunda gedən qurbanlara baxırlar. Hansı torpaqlar ki, onun uğrunda qurban getməyib, xalq o torpaqların dəyərini bilmir. Bəzi ölkələrdə bu baxımdan vətən anlayışı olmur. Amma yeni yetmələr, gənclərimiz vətənin dəyərini həm də nə baxımdan anlayır. Görür ki, bu vətən uğrunda çox dəyərli insanlar fəda olubsa, deməli, vətən çox dəyərlidir.
vətən onun uğrunda qurban gedən insanların qanı hesabına həm də dəyər tapır. Torpaqdan bir müqəddəs məfhuma çevrilir. Ona görə də bax, bu şəhadətlə dinimizdə də bu baxımdan böyük önəm verilir ki, Peyğəmbərimiz buyurur, şəhid Allahın görüşünə getdiyi zaman, məhşərə gəldiyi zaman bütün peyğəmbərlər şəhidə hörmət əlaməti olaraq ayağa qalxacaq. Yəni görün nə böyük mənəviyyat sahibləridir ki, peyğəmbərləri ayağa qaldırırlar və peyğəmbərlər şəhidlərə təzim edir. Çünki haqqın, ədalətin yaşaması tarixən bu belə olub, insan yaranandan qurbanlarla bağlıdır. Yəni bu əlbəttə yenə deyirəm, bəlkə bəziləri deyə bilər ki, danışmaq asandır, amma biz şəhid valideynləri ilə də təmasda olanda görürük ki, onlar da eyni yanaşma sərgiləyir. Təbii ki, göz yaşı olmalıdır, kədər olmalıdır, insan daş parçası deyil, insan ən əziz insanını itirib, övladını itiribsə, qəm, qüssə, kədər olur. Amma biri var, insan hansısa faciədə dünyasını dəyişsin, hansısa xəstəlikdən dünyasını dəyişsin, onsuz da biz dünyadan köçəcək isə ən şərəfli sonluq şəhadətdəsin. Şəhadət son deyil, başlanğıcıdır, yeni həyatın başlanğıcıdır. Ona görə də şəhidlər əslində diridirlər sözünün mənası budur ki, onlara ölüm sözünü işlətməyə belə Allah qadağan edir. Yəni onlar şəhadəti ilə dirilik əldə edirlər və həm özləri axirətdə həyat əldə edir, həm də mənsub olduqları xalqa həyat bəxş edirlər. Ona görə də şəhadət sözünün yanında ölüm kəlməsinin işlədilməsinə icazə verilmir. Bax, bu günlərdə məncə bu dəyərlər gənclərimizə, xalqımıza aşılanmalıdır. Çox təşəkkür edirəm. Bəli, ölümü ilə ölümsüzlük qazananlardır onlar və onlardan o şəhadətə yüksələn şəhidlərimizdən birinin xanımı Xəyalə xanım, az öncə vurguladım ki, bizimlə birlikdədir. Xəyalə xanım həyat yoldaşından, onun qızlarına olan arzularından, bugün o misiyanı da həm analıq, həm şəhid xanımı bir ata kimi də balalarının yanındadır. Amma o həm də digər şərəfli bir misiyanı həyata keçirir. O şagirdləri var. Onlara məhz tarix dərsi deyir. Xəyalə xanım, yeni tariximiz artıq daha qürurla balalarımıza ötürülür. Amma gələcəkdə onlar yeni nəsili, bax, bu coğrafi taleyimiz olan qonşuların təxribatlarına cavab verə bilsinlər deyə tariximizə nələri yazmalıyıq, tariximizdə nələri yeniləməliyik və bir müəllim olaraq bunu uşaqlara necə aşılayırsınız, onu da sizin dilinizdən eşitmək istəyirəm. Hər gün dərsə girən zaman ilk növbədə şəhidlərimiz olduğunu, bu torpağın hər bir qarışının şəhid qanı hesabına bizə qaytarıldığını vurğulayıram və uşaqlara və deyirəm, çalışın, vuruşun, daim xalqa yararlı şəxsiyyətlər kimi böyüyün. Bizə verilmiş torpağı, bizə mirasdır, verilən torpağı qoruyub saxlamalıyıq, bizim gələcəyimizdir. Bəli, bizim şəhidlərimiz qoymadılar ki, bu mübarizə qalsın gələcək nəsillərə. Onların ən böyük məqsədi o idi ki, həmin saxlamasınlar, öz uşaqları azad bir vətəndə yerə yaşasınlar. Bunun uğrunda mübarizə apardılar. Bizim müəllim kimi ən böyük məqsədimiz şəhidlərimizi tanıtmaqdır, onları unutmağa qoymamaqdır. Hər dərsimizdə, yeni tariximizdə, zəfər tarixi dərsimizdə var ki, biz hər dərsdə şəhidlərimiz haqqında məlumat veririk. Onların keçdiyi döyüş yolu haqqında məlumat veririk. Bu qələbənin bizə heç asanlıqla başa gəlmədiyini başa salıq uşaqlara ki, onlar da gələcəkdə necə bir dövlətdə böyüdüklərini, bu dövlətin necə müstəqilliyi uğrunda canından keçən şəhidlər olduğunu tanısınlar, qorusunlar. Ən böyük arzum da odur ki, heç zaman qoymasınlar şəhidlər unudulsun. Bilirsiniz, şəhidlər heç vaxt ölmür, sadəcə unudulanda ölür. Və bir müəllim kimi ən böyük qarşıma qoyduğum missiyalardan biri də budur ki, şəhidlərimizi daim yad elətdir və heç bir kəsə unutmağa imkan verməyək, qoy unutmasınlar. Şəhidlər unudulmaz. Çünki o bizim qan yaddaşımızdır. Bəli, onlar əbədi yaşardılar. Siyavuş müəllim, sizin də tələbələrinizin arasında iki şəhid var, deyil mi? Hatırlayıram, siz demişdiniz iki şəhidiniz var tələbələr arasında. Mən az öncə danışdıq boşluqlardan, yaxşı ki də vurğuladıq. Çünki bunları vurğulamasaq bu boşluqlar heç vaxt dolmayacaqlar. Və təbii ki, bunda sizin kimi ziyalı insanlara ehtiyacımız var. Amma musiqinin beşiyi, bax, Şuşaya da getdiniz. Artıq musiqi beşiyini yırğalamaq sizin işinizdir. Və necə düşünürsünüz, musiqimizdəki əhval-ruhiyyəni də dəyişməliyikmi biz? Şuşa artıq, nəinki artıq Azərbaycanın, ümumiyyətlə, Türk dünyasının mədəniyyət paytaxtıdır. Yəni, gələcək həmişə də olacaq.
Orada inşallah orada büyük kuruculuk işleri indi gedir. Yəqin ki orada çoxlu konsert salonları, teatrlar, olabilsin hansı bir musiqi. Şuşa, bilirsiniz, Şuşanın yəqin havasındandır mı? Şuşanın olabilsin bu havasındandır. Belə ən gözəl səslər məhz oradan yaranıb, Qarabağdan yaranıb və Şuşa ifaçıları düzdür. Azərbaycanın digər bölgələrində də gözəl ifaçılar vardı. Şuşa, bilirsiniz, ona görə Qafqazın konservatoriyası adlandırırlar oranı. Üzeyir bəylə, bütün Niyazi ilə, Süleyman müəllim, bütün bizim Azərbaycan musiqisində görkəmli simaların əksəriyyəti Qarabağdandır, Şuşa şəhərindəndir. Və bu günləri Şuşaya gedib, orada hansı bir tədbirlərin keçirilməsi. Bu neçə dəfə oldu. Birinci ilk mənim gedişim Şuşaya Buxarı Bülbül Festivalının keçirilməsi ilə Cənab Prezidentin iştirakı ilə əbədə çox həyəcanlı, çox həyəcanlı. Və mənim yanımda çox Şuşalılar gedirdik. Hansı ki, uşaq vaxtı oradan çıxmışdı, onların gözlərindən yaşlar gəlirdi ki, onlar öz evlərini görmək istəyirdilər və ancaq sınıq pəncərədən başqa bir şey hiç görmədilər. Və bu tədbirlər indi hər il keçirilir və bundan da başqa-başqa görkəmli tədbirlər Bülbül ilə, Bülbül Festivalı Bülbül ilə əlaqəli. Görün, nə qədər tanınmış simalar var, hamısı Şuşa ilə əlaqəli. Bu saat Bülbül dedim, məsələn, gözü Bülbül, o da oradandır. Rəşid Behputovdur, Məşəd Cəmil Əmirov, hamısı Şuşadan gəlirlər, çoxları. Və Şuşa əlbəttə ki, mənə elə gəlir ki, hətta o nəinki Azərbaycanda, ümumiyyətlə, dünya üzrə çox maraqlı, həm turistik, həm mədəni paytaxtı olmalıdır. Mərkəzi də yerləşir. Mərkəzi də olacaq və mən hətta belə getdim, biraz fantaziya, hər dəfə görə deyirəm ki, bura artıq yax, vaxtı gələndir, Monte Carlo kimi belə bir yer çevriləcək, bütün dünya çalışacaq, gəlsin, məhz Şuşaya baxsın, onun havasını alsın, onun suyunu içsin, onun musiqisini eşitsin. Bilirsiniz, mən gedəndə, bu dəfə gedəndə ailəmi də aparmışdım və mənə deyirlər ki, olar ki, biz hələ bir gündə qalaq, iki gündə getməyək, şəhərə getməyək. Və doğrudan da, Cənab Prezident də demişdi, və həmin hissiyatı doğrudan hamımız yaşayırıq Şuşaya gələndə. Yenidən qayıtmaq. Qayıtmaq istəmirsiniz, deyirsən, bir-iki gündə artıq qalasan, o havanı alasan. Və hər gedişimizdə də dəyişən Şuşanı görürük. Günü-gündən inkişaf edən yenidən qurma işləri buradan Prezidentin xüsusi nümayəndəsinə və Şuşa Şəhər Dövlət Qoruğu İdarəsinə buna görə sonsuz təşəkkürlərimizi bildiririk. Bütün var gücümüzlə hər kəs Şuşanın yeni simasını, yeni görkəminin alınması üçün səfərbər olub, belə deyək. Və yenə deyirəm, hər gedişimizdə bu fərqi gözümüzlə görürük. Mən bu yaxında orada tələbələrimizi apardım. Gördünüzmü nə qədər dəyişiklik var ilk gün? Tələbələr mənə bugünə qədər yaxınlaşırlar ki, müəllim, çox sağ olun, nə yaxşı, biz getdik Şuşanı gördük. 1-200 nəfər müəllimlər getdir tamaşacı qismində. Orada biz təltif elədik müsabiqə qaliblərini. Səvət Hanım, bəlkə də bu təxribatların bir səbəbi də bugün orada havalimanları, yollar, inşaatlar, sadəcə Şuşada deyil, bütün ermənilər bunu görürlər. 30 il boyunca o Şuşanı güya bunlar... Bizim gözəl Şuşamızı görə bunlar parlamentlərinin mərkəzini oraya atacaqdılar. Amma bir dənə daşı daş üstünə qoymuyublar. Özlərini qədim millət elan edən, mədəniyyət daşıyıcısı bir millət olduğunu qərbə sırmağa çalışan millət orada bütün hər şeyi yerlə ehsan eləyiblər. Təsəvvür edin, ən böyük soyqırım bizim mədəniyyətimizə qarşı həyata keçirilir. Muzeylərimizdəki eksponatları, nadir eksponatları bu gün onlar... Heyvanlarla, bitki ilə. Bəli, bəli. Bu nadir eksponatları, Ədalət müəllim, yəni o hamiləri olan qərb ölkələrinə göndəriblər. Bizim Qarabağdakı muzeylərimizdən xalılarımızı, ən nadir xalılarımızı bunlar. Bu, belə bir soyqırım həyata keçirilir. Amma özlərini də qərb ölkələrdə güya qədim millət. Ən qədim xristiyanlığı bu coğrafiyada qəbul edən, ondan sonra güya əzabkeş bir millət obrazında təqdim edir. 150 il qabaqda Qarabağa gəlişlərinə abidə qoyublar. Amma qəbul edirlər. Məncə, Səvuş müəllim də bu məsələni qeyd elədi. Biz
universitetlerimizdə, mən özüm də bir akademik camiyada təmsil oluram. Bu məsələdə bir böyük bir səfərbərlik elan eləməli ki, qeyri-hökumət təşkilatlarımız, dünyadakı bütün ölkələrdəki elm adamları, sənət adamları görsünlər reallığı. Yəni bu vəhşiliyin parlaq, belə deyək də, oradakı canlı müzeyidir. Bütün o işğaldan azad edilən torpaqlarımız. Sosial bomblar bunu hazırlanır. Bəli, Şuan 270 illiyinə dair dövləti, mən onları görmüşəm, paylaşılır. Çox yəni, ağıllı bir siyasət həyata keçirir. Cənab Prezident, həqiqətən də diplomatlar, dünyanın fərqli ölkələrinə səyyahlar gətirilir, alimlər gəlir, din adamları gəlir. Bunlar son günlər gedənlər artıq yeni tikilmiş məktəbi də görüblər o zaman. Bəli. Məktəbimiz tam istifadəyə hazırdır. Gələn il 15 sentyabrda artıq şagirdlər həmin o masaların arxasında əyləşəcək. Məktəbimiz tam istifadəyə hazırdır. Ağalıda oldu dünən. Bəli. Növbəti Zəncilan havalimanının açılışı gözlənilir lap yaxınlarda. Yəni artıq sınaq uçuşları. Ümumiyyətlə, Şuşaya yeni həyat Azərbaycan əsgərinin ora dəydiyi, ayağının dəydiyi andan başladı. Əsgərimiz bir cığır açdı, sonra Ali Başkomandan onu zəfər yoluna döndərdi və bir onda ora nəfəs aldı, bir də azan səsi gələndə. Heç xatırlamaram onda ki, unutmaram onda keçirdiyim hissləri. O azanı da verən bizim dəyərli dostumuz, xüsusi təyinatlı qüvvələrdən Yaşar Hüseynovdur. Üç qardaşı mənimlə birinci Qarabağda savaşmışdı, biri şəhid olmuşdu. İndi bir qardaşı da Şuşaya bayrağımızı sancıb, azanı verən də həmin o Yaşardı, Ağdamın Gülablı kəndindəndir. Buradan da ona vətən müharibəsi qəhrəmanıdır. Yer gəlmişəm, bir nüansı da mən qazilərimizdən birisinin anlattıklarını çok önemli bir mənzi hadisədir. Biz o çetin şartlar altında, Şuşada qayalardan dırmaşaraq, o Əlbəyaxa döyüşler, o çetin dünya hərb tarixində qəhrəmanlıq tarixi sərgiləyir. Şuşaya girerken ilk əzanı orada oxunduğu zaman bizim yaralılar, ondan sonra qazilərimiz və elə bil ki, bütün herkes yarasını unutdu. Herkes əzabını, ağrısını unutdu və o əzan bir şifa kimi gəldi. Bu, bizim millətin bayraq üçün, əzan üçün, vətən üçün o şəhadət şuuru dediyimiz o şuurla parlaq nümunəsidir. Yəni, Azərbaycan tarixi bəlkə yaxındayıq, yaxın tarixdəyik deyə bunun möhtəşəmliyini, o fədailər nəsli deyirəm mən. Yəni, o şəhidlərimiz fədailərdilər. Hər birisi fədailərdilər. Məhz təsadüf deyil ki, Səhvş müəllim Şuşadan bəhs elədi, Əhməd bəy Ağaoğlu. İlk difai, o belə deyək də, müstəmləkə rejiminə meydan oxuyan və çarlıq rejiminə meydan oxuyan ki, bəsdirin bu erməniləri himayə elədiniz, dayandırmasanız biz də silahlanıb, həmin o məmurları başladılar müqaviməti təşkil eləməyə, ondan sonra yerində oturdu çarlıq rejiminin Qafqazdakı canişinliyi. Bu ruhun mərkəzi deyil Şuşa. O aydınların... Azan verəndə dinamikləri çövürmək lazımdır Xan kəndinə tərəf. Eşidilir. Onu eləyir. Fərruxun azad olunmasında biz artıq silahdan o qədər istifadə eləmədik. Sərhəddə baxmayın. Qarabağ çərçivəsində biz 44 günlük müharibədə savaşda təbii ki tank topla başladıq. Yəni əks hücuma. Sonraki müddətdə Fərruxda artıq biz silahdan o qədər istifadə eləmədik. Dinamiklərlə Üzeyir Hacıbəyevin uverturasının Koroğlu'nu... Əsin silah odur. Bəli, azan dinlətdik, səhər saat 4-də dedik, rahat yaxın hələ 2 saatınız var, dincələ bilərsiniz. Zaman-zaman Fərruxdan çıxdılar. Ondan, amma bu Fərrux ilə vətən müharibəsi arasında da qar əridi, cənab prezidentin belə bir bəyanatı vardı. Qar əridi haranı lazım bilirdiksə, yəni bizim idisə orada da oturduq. Həmin o ərazilərdə də yadınızdakı görüntülər vardı. Erməni əskərə yenə də silah yönəltmədi, şillə təpiklə qovduq. Sonra dinamiklə. Belə olan halda təzədən erməninin bu qədər silah toplayıb atəş açması birilərinin bunlara təkrarən dil altına dil verdiyi silah əvəzinə daha ağır silah verdiyinin nümunəsidir. Bu qədər silah eyni zamanda, eyni istiqamətdə ola bilməzdir. Sərhəd nədir, biz bilirik. Qalib tərəf biz isə, məqlub tərəf Ermənistan idisə, sərhəddə qüllələr olmalıdır. Sərhəddə, belə deyək, sərhəd naryadı olmalıdır, hansı ki patrol xidməti həyata keçirir. Sərhəddə niyə S-300 raket kompleksləri, hərbi hissələr tikilsin, niyə səngər qazılsın, harada görünüb bu? Qalib tərəfə qarşı səngər nə deməkdir?
Bundan sonra səslənən bəyanat, qazılan səngər, yerləşdirilən silah, hətta bəyanı, bax 6-cı ziran bəyanat sözün, səslənən bəyanat belə bizim üçün həmin bəyanat səsləndirən şəxsi və yaxud da qazılan səngərin ərazisini legitim hədəfə çevirir. Bunu unutmasınlar. Əgər bu davam edəcəksə, özlərindən küssünlər. Daha ağrılı, acılı bir nəticələr onları gözləyir. Bu bir mənalıdır. Bunu kimsə unutmasın. Biz bəli, silah səsinin oradan tam kəsilməsi üçün var qüvvəmizlə çalışacağıq. Mənim ən böyük arzumdur ki, necə ki bugün belədir, Şuşada 3 səs gəlsin. Onun biri azan səsidir. Onun digəri və ən başlıcalarından biri əsgərimin ayaq səsidir. Onun üçüncüsü muğam səsidir. Dördüncüsü də oradan Naxçıvana maşınla gedirsiniz. İnşallah, çünki yolumuz Naxçıvana olan quru yoldur. Amin deyirik. Məhz bunun üçün bu oğullar candan keçiblər. Bütün bunlar real olsun deyə. Və biz ilk dəfə Hacı ilə danışdıq Şuşada. Xatırlayırsınız, ilk namaza gedəndə bayram namazıdır, qurbanlar kəsiləndə hacı. Hər kəsin bir arzusu vardı. Mənə deyirlər ki, insan arzu olmadan yaşamaz. Deyirəm ki, bilmirəm, amma mənim şah arzum yerinə yetib. Artıq arzularım çox xırda olar. Çünki həmişə bir, həm də müsəlman kimi, həm də bir vətəndaş kimi ən çox incidən Göfər Ağa məscidi idi. Bircə ora qədəm bassaq deyirdim. Bircə orada bir də azan səsi. Rəbbimə şükürlər olsun. Bu arzumuz igid oğullarımız sayəsində gerçəkləşmiş oldu. Bugün də cümə namazından gəlirdiniz. Hər halda yenə də hər kəs dualar ancaq şəhidlərimiz üçün idi. Xalqın birliyi, ordunun Allahın qoruması üçün idi, deyil mi? Bəli, mən xatırlayıram bayram namazını Şuşada yuxarı Gövhər Ağa məscidində biz qıldıq. Bu xoşbəxtlik mənə nəsib oldu və oradan çıxandan sonra ilk zəng edən şəxsiz oldu o bayram günü. Mənim üçün tarix, ümumiyyətlə xalqımız üçün tarix hadisə idi və mənim üçün də həyatımın ən əlamətdar günlərindən biriydi. Yəni biz ilk dəfə 30 ildən sonra yuxarı Gövhər Ağa məscidində bayram namazı qıldıq. Bunun mənə həvalə olunması çox böyük bir xoşbəxtlik kimi dəyərləndirirəm. Həqiqətən də dəfələrlə sizin verilişdə də demişəm, başqa yerlərdə də ömrümdə o qədər həyəcanlı olmamışam. Mən bir çox yerlərdə namaz qılmışam, ibadət eləmişəm. Şuşada namaz qılarkən namazın bir mərhələsində dizlərim bükülürdü artıq, yəni taqətdən düşürdüm o qədər. Sanki bütün o şəhidlərin ruhunun dolaşdığını hiss eləyirdi məsciddə. Yəni, qəribə bir həm şad, həm qəmli bir əhval ruhiyyə vardı. Çünki bu məscid də əsirlikdə idi. Biz həmişə cümə namazlarında dua edərdik ki, yuxarı Gövhər Ağa məscidində gələn il bayram namazı qılaq. Bəziləri hətta bunu biraz belə bədbin yanaşırdılar, deyirdilər, bu qeyri-mümkün bir şeydir. Amma bu inamı itirmədi və ondan bir il öncə də cümə xütbəsində mən bunu demişdim ki, bu mütləq baş verəcək. Allah dilimə salmışdı və cümə xütbəsində demişdim və o baş verən zaman sanki belə deyək, xəyallarımızın gerçəkləşməsinin şahidi olduq və heç şübhəsiz ki, o zaman orada fədakarlıq edən əskər zabitlərimiz, ordumuz və şəhidlərimiz yad edilirdi məsciddə. İlk dəfə orada qeyd etdiyiniz kimi xüsus təyinatlılar tərəfindən azan verildi, amma artıq səs gücləndiricilərlə həmin gün, bayram günü Quran oxundu, bütün Şuşaya yayıldı, düşmənin də qulağına çatırdı, azan verildi və bayram namazı qılındı. Çox tarix, yəni həyatımda yadda qalacaq bir bayram namazı idi. Bayaq bir söz dediniz, Lala xanım, dediniz ki, biz tarixi necə yazmalıyıq. Doğrudan da bu tarix, bizim tariximiz, fədakarlıq tariximiz real tarixdir. Yəni, bəzi xalqlar var ki, onların real qəhrəmanları yoxdur. Onlar məcbur olur hansısa bir əfsanələr yaratsın, mifik qəhrəmanlar təqdim etsin cəmiyyətə. Amma biz həm də xoşbəxtdir ona görə ki, qəhrəmanlığın şahidi olduq. Biz keçmiş uzaq tarixdən danışmırıq. Gözümüzün önündə böyük bir fədakarlıq göstərən ordunu gördük. Köroğlu, Hünərli, Elsəvə, Paşayevlərimiz. Düşəcək və bunu hansısa əsərlər vasitəsilə mütləq qoruyub saxlamalıyıq, gələcək nəsillərə çatdırmalıyıq ki, məncə bu istiqamətdə görüləsi işlər çoxdur. Canlı örnəklər var, onların xatirələri var. Biz
dəfələrlə görüşmüşük. Möcüzəvi bir gücün onları müşahidə etdiyini hiss edirlər. O inamın nəticəsində əlbəttə hərbçilərin peşəkarlığı, hərbi hazırlığı mütləq olmalıdır, amma həm də onları irəli aparan inamdır və o inam hissi ilə biz həm də düşmənə qələbə çaldıq. Azan verməklə bayaq qeyd edildi. Bəzi yerlərdən onlar ümumiyyətlə təkbir səsini eşitməklə o yerləri tərk edib gediblər. Yəni bu bizim xalqımızın həm də ruhən, mənəvi baxımdan üstünlüyüdür. Bir də ki, döyüş zamanı mənəvi prinsipləri tapdalamamaq Azərbaycan ordusuna xas xüsusiyyətdir. Döyüşdə əxlaqa riayət etmək çətin məsələdir mənəvi dəyərlərə, prinsiplərə. Mən hərbi hissələrdə görüşlər zamanı mənə sual veriləndə gördüm ki, Azərbaycan əskərini maraqlandırır ki, döyüş zamanı hansı hədləri gözləməli. Yəni bu qəddar bir düşmənlə üz-üzə dayanan, uşağa, qadına rəhm etməyən bir düşmənlə üz-üzə dayanan ordunu düşündürən prinsipial məsələlər idi və biz döyüş zamanı heç zaman dinc insanlara təcavüz etmədiyi, biz o qırmızı xətləri gözlədik. Ona görə təkcə döyüşdə yox, həm də mənəviyyat və əxlaqda düşməni üstələdik və bu da Azərbaycan ordusunun rəşadəti ilə yanaşı, həm də əxlaq və mənəviyyatının göstəricisi. Doğru, ona görə də düşmənə bənzəməyən bizim əskər ən böyük əskərdir. Bəli. Tanrı Azərbaycan əskərini qorusun. Bizim qısa bir fasiləmiz var, daha sonra təhsil dairəsinin xüsusi buraxışı davam edəcək. Təhsil dairəsinin xüsusi buraxılışı davam edir. Biz dəyərli ekspertlərimizin, qonaqlarımızın, ictimaiyyət nümayəndələrinin, din xadimlərinin fikirlərini eşitdik və ermənilərin sərhəddə törətdiyi təxribatlarla bağlı biz hər zaman təbii ki, Türkiyənin mövqeyini yanımızda olduğunu vurğuluyuruq, amma Pakistanın da mövqeyini gecikmədən görürük. Bunu da vurğulamaq istəyirəm. Bu təxribatlarla bağlı Pakistanlı politoloq Qeysər Nəvvab əməkdaşlarımızın suallarını cavablandırıb onu izləyəcəyik. Azərbaycan-Ermənistan sərhəddində son bir neçə gündə baş verən hadisələrə görə dərin kədər hissi keçiririk və çox narahatıq. Ermənistan silahlı qüvvələrinin təxribatları nəticəsində Azərbaycanın şəhidləri və yaralıları var. Biz Qlobal Gənclik Təşkilatı olaraq Ermənistanın bu təxribatlara son qoymasını, Azərbaycanın beynəlxalq səviyyədə tanınan ərazi bütövlüyünə hörmət etməsini və Qarabağla bağlı iki tərəfli və çox tərəfli danışıqlarda üzərinə götürdüyü öhdəliklərə uyğun hərəkət etməsini gözləyirik. Beynəlxalq ictimaiyyət və təşkilatların da ermənilərin təxribatını qınamasını gözləyirik. Bu görüntüdə də biz xarı bülbülü gördük. Bunlar hamısı Pakistan bayrağının yanında. Bunlar hamısı qardaşlığın və haqqa verilən qiymətin göstəricisidir, meyarıdır. Və elə bu məqamda qardaşlıq, qardaşımız Türkiyə, ermənilərin yenə də sərhəddə törətdiyi təxribatla bağlı bu dəfə Türkiyə Böyük Millət Məclisinin üzvü olan Bülent Turan açıqlama verib. Ermənistan-Azərbaycan sınırında maalesef 50'den fazla canımız şehit oldu. Tüm şehitlerimize Allah'tan rahmet diliyorum. Gazilerimize de uzun ömürler, sağlıklar diliyorum. Ermenistan maalesef uluslararası toplumun tüm uyarılarına rağmen, Azerbaycan'ın tüm uyarılarına rağmen yanlış yapmaya devam ediyor. Aslında Karabağ zaferinden sonra isterdi ki ders alsın, isterdi ki bir daha o yanlışları yapmasın. Ancak görüyoruz ki Ermenistan kaldığı yerden yanlış yapmaya devam ediyor. Güvendiği ülkeler olabilir, güvendiği anlayışlar olabilir. Ama ne olursa olsun Azerbaycan bu sorunu aşacak bir ülkedir. Türkiye tüm gücüyle, aklıyla, ruhuyla Azerbaycan yanındadır. Biz istiyoruz ki bölgemizde sulh olsun. İstiyoruz ki barış olsun. Demokrasimiz, ekonomimiz tüm bölgenin büyüsün. Ancak zaman zaman bu yanlışlarda görecek ki en büyük sıkıntıyı, en büyük zorluğu Ermenistan yaşayacak. İsteriz ki aklını başına alsın, isteriz ki sınır devleti olmanın, komşu olmanın hakkını versin. Çok doğru vurgulanmış her bir cümle ve bunun sonu Ədalət müəllim her halda artık sülhə məcbur etmədir ve ilin sonuna kadar bu sənədlər imzalanacak. Sərhədsiz deyil, biz 30 il torpaq həsrəti ilə yaşadıq və 2 ildir ki artıq bu torpaqlar azad olunub.
Lakin təhlükəsizlik məsələlərində Ermənistan tərəfindən yaradılan təhdidlər bizi vadar edir ki, zaman-zaman Qarabağda qisas əməliyyatı və yaxud da sərhədlərdə cəzalandırma əməliyyatı həyata keçirməklə əhalimizin, əskərimizin orada quruculuq işlərinin təhlükəsizliyini təmin edək. Xatırladıram ki, təhlükəsizlik elə bir məsələdir ki, bir çox məsələlərdə dövlətlər qənaətə yol verə bilir. Zaman-zaman bilirsiniz, böhranlar, iqtisadi böhranlar yaşanıb. Amma bu böhranlar məcbur edib dövlətləri ki, bəlli bir proyektləri, layihələri ya ertələsinlər, ya orada bir büdcə kəsirlərinə geçsinlər. Amma təhlükəsizlik elə bir sahədir ki, orada qənaət etmək mümkün deyil. Zaten biz dünyada baş verən prosesləri, son müharibələri izləsək, görürük ki, təhlükəsizlikdə qənaət edən ölkələr ya sonunda, ya önündə özgə əskərini yemləməli olur. Və yaxud da özgə əskərini ərazisinə buraxmaq məcburiyyətində qalır. Buna görə də biz təhlükəsizlik məsələlərində qətiyyətlə bu qənaətə getmək fikrində deyirik. Bunu son təsdiqlənən büdcəmizdə, müdafiə büdcəmizdə təsdiq edir ki, Azərbaycanın büdcəsi 5% yenidən artırıldı. Bunun da məqsədi yeni azad olunan ərazilərdə təhlükəsizliyə ayrılacaq avadanlıqların, silahların, əskərimizin təminatı, təchizatı baxımından daha irəliyə doğru bir addımlar atmaqdır. Biz əvvəl əgər tək, belə deyək, Ermənistanla cəbhə xəttindən Qarabağda daxil olmaqla keçən bir xətti qoruyurduqsa, hazırda biz tarixi torpaqlarımızın sərhətinə qədər gedib çıxmışıq və paralel olaraq da Qarabağda rusların müvəqqəti nəzarətində olan ərazilərin perimetri boyunca təhlükəsizliyi təmin edir. Çünki orada da erməni silahlısı var. Onlar da tamamilə çıxarıb tutarmayıb. Ona görə də biz reallıqları nəzərə alıb, gözümüzü, imkanımızı, potensialımızı, bundan sonra da ərazilərimizin təhlükəsizliyi, əskərimizin təhlükəsizliyi istiqamətinə yönəldəcək. Təşəkkür edirəm, Ədalət müəllim. Mən inanıram ki, bizim indi birbaşa bağlantıda olacağımız şəxs də bütün deyilənləri təsdiqləyəcək. O, Türkiyəli hərbi ekspert Coşqun Başbuğdur və erməni təxribatından danışmaq üçün bizimlə birbaşa bağlantıdadır. Coşqun bəy, salam. Azərbaycana qucaq dolusu selamlar Türkiyədən. Sizləri, oradakı qonuqlarımızı canı gönlədən selamlıyorum. Salam olsun. Coşqun bəy, bir türk olaraq ki, sülh çağrışındayıq daim, hər zaman sülh olsun deyirik. Amma sülhə getməmək üçün sərhəddimizdə təxribat törədənlər var və biz artıq düşünürük ki, son çarə onları sülhə məcbur etməkdir. Siz necə düşünürsünüz? Sesiniz çok kötü geldi. Bir daha alabilir miyim soruyu? Deyirəm ki, bir Türk olarak siz ve biz ayırmırıq birlikte. Bir Türk olarak biz sülh keşiyindeyik. Sülh mesajı ötürürük fasiləsiz olarak. Ama bu sülhə imza atmaqdan yayınan bir de Ermənistan var. Son çare kimi artık onları sülhə məcbur mu etməliyik? Şimdi malum Ermenistan bana göre tarihinde almadığı kadar ağır bir yenilgiyi Azerbaycan'ın o yiğitlerden aldı. Bu Karabağ Savaşı'nda, o 44 günlük savaşta Ermenistan'ın zaten bir daha ayağa kalkması veya asker anında herhangi bir müdahalede bulunması asla mümkün değildi. Ve Paşinyan burada ciddi hasar aldı siyaseten ve halk Paşinyan'ı istifaya davet etti. Böyle bir süreç yaşandı. Ama ondan sonra enteresan gelişmeler oldu. Paşinyan tekrar iktidarı kazandı ve aynı Ermenistan bildi ki akılla devam etti yoluna ve gene Azerbaycan'ı provoke eden, ona karşı düşmanca tavır besleyen ve Azerbaycan'ın bütün o çağrılarına da sırt dönen bir Ermenistan'la karşılaştık. Şimdi aynı Ermenistan iki gün önce çok alçakça bir saldırıyla tekrar Azerbaycan'a, kendi hakkı olan toprakları Azerbaycan'ın, bir saldırı düzenledi. Şimdi bu yapılan saldırı gerek Kelbecer'e gerek Laçin'e veya Azerbaycan'ın herhangi bir toprağına yapılan saldırı Türk milleti nezdinde, benim nezdimde bir Türk olarak ha Kars'a, ha Ağrı'ya yapmış, ha Kelbecer'e yapmış. Hiçbir farkı yok. Dolayısıyla biz Türkiye olarak bu saldırıyı nefretle kınıyoruz. Ve şehitlerimizi de rahmetle anıyoruz. Yani 71 şehit benim en son bildiğim rakam. 77'dir. Hepsini Allah nurlar içinde yatırsın.
77'ye çıktıysa tekrar başımız sağ olsun. Amin. Bu şehitlerimizin her birine Allah mekanını cennet etsin. Şimdi bunun karşılığında o yiğitlerin bu saldırıya vermiş olduğu cevapta 400'den fazla Ermeni askerinin öldüğü ifade ediliyor. Bu büyük bir başarı tablosu Azerbaycan adına ve dikkat edin bunların tamamı Azerbaycan'a kasteden askeri kişiler. Yani Ermenistan'ın yaptığı gibi ne bir sivil kadın ne bir sivil çocuk asla bu saldırıda hayat kaybetmiş veya hasar görmüş değil. Şimdi bana göre şunu sorgulamak lazım. Ermenistan niye durduk yerde bir anda bu saldırıyı gerçekleştirdi? Bu işin esas arka planında kimler var? Bu saldırının zamanlaması manidar mı? Bu sorulara cevap aramak bana göre meseleyi doğru yaklaşmak olur. İşte tamam, böyle düşündüğümüz takdirde o zaman Coşkun Bey gelin danışa. Tesadüf. Sərhəddəki toqquşmadan başqa böyük güclərin maraqları toqquşur. Nədir bu maraqlar və kimlərdir bunun arxasında dayananlar? Siz məni eşitmədiniz, deyil mi? Soru bana mı? Soru sizədir. Deyirəm ki, burada sadəcə sərhəddə bir toqquşma yaşanmır. Böyük güclərin toqquşmaları yaşanır. Bu toqquşmanın arxasında dayanan maraqlar nədir və kimlərdir? Şimdi burada aslında istihbaratta temel kural vardır. Bütün dünyada, tüm devletlerde geçerli. Herhangi bir saldırı yapıldığı takdirde bu saldırıda kimin ne kazandığına bakılır. Şimdi bu açıdan bu mantıkla baktığınızda Ermenistan'ın Azerbaycan'dan bir toprak alması, işgal etmesi mümkün değil. Ermenistan'ın Azerbaycan'a karşı bir askeri zafer elde etmesi mümkün değil. Azerbaycan'ın düzeltiyorum, Ermenistan'ın Azerbaycan'a bu yönde bu yaptığı saldırıyla bir maddi kayba yol açması veya bir toprak kaybı mümkün değil. O halde kazanamayacağını bile bile Ermenistan neden bu saldırıyı yaptı veya bu saldırıda kazanan kim? İşte bu soruya cevap aradığınızda kazananın gene vahşi batı olduğunu görüyorsunuz. Yani emperyalist batı olduğunu görüyorsunuz. Ve dikkat edin, Paşinyan saldırıdan hemen sonra Putin'le çok ilginç bir telefon görüşmesi, düzeltiyorum, Macron'la bir telefon görüşmesi gerçekleştirdi. Ve Fransız liderle yaptığı görüşmenin içeriği bilinmiyor. Ancak ben şuna kalben eminim. Muhtemelen Fransa'dan aldığı talimat da bu saldırıyı gerçekleştiren, hatta Amerika'nın da işin içinde olduğu bir süreç yaşandı. Çünkü yine teyit ettim ama aldığım bilgi odur ki Nancy Pelosi'nin önümüzdeki günlerde Ermenistan'a bir resmi ziyarette bulunacağı. Şimdi bunların hiçbiri tesadüf değil. Malum bir Türk dünyası oluşuyor. Tamam, bağlantımızda problem var ama bundan önce Sinan Bey'in dedikleriyle de demek olar ki eyni düşüncededirler. Yani arkada hansı marağın ve kimlerin marağının durduğunda. Bəli, yani açık aydın. Sadır eləyir indiki zamanda. Teşekkür ederim Coşkun Bey. O Təhlükəsiz Şurasında da bunu müzakirəyə çıxarmalıydılar. Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan da bu məsələdən narahatlığını bildirdi ki, bizim BMT'də olanlardan daha çox gözləntimiz vardı, bu özünü doğrultmadı. O Rusiyanın dəstəyindən gedirdi söhbət, bilirsiniz orada səs çoxluğu deyil, səs birliyi ilə qərarlar qəbul olunur. Ona görə də BMT'dən demək olar ki, növbətçi bir bəyanat gəldi, tərəfləri təmkinli olmağa, ateşi saxlamağa, nəsə belə bir şey səsləndi. Heç bir bizim üçün bağlayıcı, heç bir bizi belə deyək, hansısa bir fəaliyyətlərə məcbur edəcək bir bəyanat deyil. Elə bəyanatın yazılısı, imzalısı, 4 dənə qətnaməsi 30 ildir yerinə yetirilmirdisə, indi də hansısa bir bəyanata görə, həm də bizim belə deyək, fəaliyyətlərimizin ömrü cəmsi bir gündürsə, bunlarınki 30 il davam eləmişdə, həm darda, Ağdam, belə deyək, qətiyyət Qarabağla əlaqəsi olmayan bir ərazilərdə. Ona görə də biz fəaliyyətlərimizdə belə bir doğru bir metod seçmişik və mən bunu çox doğru hesab edirəm öz baxışımdan. Nə zaman ki bizi
durdurmağa çalışdılar. Yadınızdadırsa müharibə başlayan gün və yaxud da aprel hadisələrində nə dedilər? Qayıdın əvvəlki mövqeylərə. Qərbin bizə dediyi, xüsusilə də ABŞ Fransanın dediyi bu olub. Vətən müharibəsi nümunəsində baxaq. Biz başlayan gün dedilər qayıdın, yəni Lələtəpə yüksəkliyinə. Onlar Lələtəpə deyəndə biz Cəbrailə girdik. Onlar Cəbrail deyəndə biz Hadrutu azad etdik. Onlar Hadrut deyəndə biz Füzuliyə indik. Belə-belə, yəni bizə təzik yolu ilə nəsə deyəcəklərsə, biz bunun tam əksini edəcəyik. Azərbaycan təzik yolu ilə danışılacaq bir ölkə olmadığını anlamalıdırlar. Niyə görə? KTMT-dirsə bu Ermənistanın güvəndiyi, KTMT-dən Azərbaycana dəstək Belarus qarışıq, Rusiya qarışıq daha çoxdur ki, nəinki Ermənistana. Əgər Ermənistanın güvəndiyi Şanxay Əməkdaşlıq Təşkilatı idisə, oradan da bir şey çıxmadı. BMT Təhlükəsi Şurasından da bir şey çıxmadı. Dalan dediyimiz budur. Ermənistanın hərbi blokda təmsil olunduğu KTMT Azərbaycanla daha çox dövrüyə malikdir hər bir ölkə ayrılıqda. Nəinki Ermənistan bütün KTMT ilə birlikdə. Yaxşı, biz siyasi mənzərəyə baxanda həqiqətən də artıq dalana dirənmiş bir Ermənistanı görürük. Amma bunun paralelində yenə də hazırlıqlı olaq bu kimi təxribatlar olacaq deyil. Baxın, mən bayaq dedim bunu, 2 milyonluq bir Ermənistan 130 milyona qarşı öz xoşu ilə fəaliyyət göstərəmlər. Amma demək ki, mübarizə sərhədimizi genişləndirir. Biz Rusiyanın siyasi rəhbərliyin fəaliyyəti ilə hərbi rəhbərliyin fəaliyyətini ayırmalıyıq. Gəlin bunu mən biraz açıq deyim adıyla ki, auditoriya da aidin olsun. Burada Rusiya hərbiçiləri, təbii ki, bir strateji tərəfdaşlıq var. Rusiyanın hərbi bazası var Ermənistan ərazisində. 30 ildir Rusiya ilə Ermənistan hərbi sahədə eyni otaqdadır. Strateji müttəfiqliyi müqaviləsi var, Rusiya da orada qalmalıdır. Bu qədər müharibədə itkilərdən sonra Rusiya hərbi elitası özünü çox rahatsız hiss edir. Bunu biz sülh məramların fəaliyyətində də zaman-zaman gördük. Nədən? Çünki Ermənistan ordusunu Rusiya hazırlayırdı və Rusiyada indi ən çox Ermənistanda tənqid olunan bir tərəfdir. Məsələn, son mitingdə belə bir şey vardı. Rusiya ilə müttəfiqlik onunla düşmən olmaqdan daha çətindir. Bəli, çox fərqli bir dalga yaranıb. Maraqlı bir neçə nüanslar da var. Yəni, Ermənistanın bu gələcəkdə nə ola bilərini. Ermənistan, belə deyək də, proqnozlaşdırılması çox çətin olan bir ölkədir. Niyə? Çünki siyasi konfigurasiya çox fərqlidir. Xarici amillər çox etkindir. Diaspora amili var, esmiyyətin ayrı bir gücü təmsil edir. Yəni, buradakı Ermənistan bir proje dövlətdə əslində. Yəni, biri var, cənab prezident bir çıxışında ifadə eləmişdi, ya o bayrağı oradan indirin, qoyun cibinizə, biz bilək ki, dövlət yoxdur burada, dövlətin bir konsepsiyası olar, milli maraqları olar, regionla bağlı hesab kitabı olar, rasional bir siyasəti olar, dünya siyasəti nəzərə alar, ya da yəni, siz başqa ölkələrin forpostusunuz zaten. Yəni, baxdığımız zaman biz bilək ki, yəni biz burada söhbət nəyə görə? Bu dövlətin ən böyük problemi, açmazı nədir? Bir, tarix zəhərlənmə, cəmiyyət zəhərlənib, yalanlarla zəhərləyiblər. Görmədinizmi? Zabuxdan çıxan ermənilər, oradakı ermənilər, hansı ki, min illər boyu bura Türk-Müsəlman yurdu olub, bizim torpaqlarımızdır. Orada deyirdilər ki, biz bura 2000 il əvvəl burada olmuşuq, yaşamışıq. Yəni, bu qədər yalanı çox asanlıqla ifadə eləyə bilmək. Bu qədər çox özür istəyirəm, həyatsızlıq bu millətin belə bir xüsusiyyətinə çevrilir. Ən son yalana baxın, Ermənistan Müdafiə Nazirliyi təxribat törədir, əks hücum Azərbaycanın başlayan kimi deyirlər ki, Azərbaycan mülki infrastrukturu zərbə altına qoyub hücuma keçdi. Üstündən 2 saat sonra Ermənistanın Səhiyyə Nazirliyi deyir ki, mülki əhali arasında itki yoxdur. İndi görüntülər var. Niyə bugünə qədər bir dənə zədələnən, xəsarət alan mülki vətəndaşı erməni çıxardıb danışdırmıyım ki. Biz hamımız çox yaxşı bilirik ki, olsaydı artıq bütün medianı bəziyən bu fotolar olacaqdı. Və yalan ayaq tutar yeriməz. Ona görə də artıq hər kəsin baxışı da, baxış bucağı da dəyişmək üzrədir. Özləri də beziblər, bəzilər öz yalanlarına. Məsələn, gəlin elə Rusiyanın biz indi fərqli mövqeyini görürük. Görə Rusiyalı konfliktolog Yevgeni Mikhailov baş verənlərə necə münasibət bildirib? Azərbaycan-Ermənistan sərhəddində baş verənlər təsadüfi deyil. Çünki 2020-ci ilin noyabrın 10-da üç tərəfli saziş imzalandı. Və Ermənistan orada göstərilən şərtlərə əməl etməli idi. Bugünə qədər Ermənistan öhdəliyi yerinə yetirməyib.
Ermənistan gah qərbə üz tutur, gah da digər təşkilatlara müraciət edir ki, bu şərtləri öz xeyrinə dəyişdirsin. Ermənistan nə vaxtlara düşür, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət edir. Amma müsbət cavab ala bilmir. Ümumiyyətlə, Ermənistanın siyasətçiləri ilə heç vaxt bəxti gətirməyib. Ona görə də müxtəlif qərarların verilməsinə səbəb olur. Qarmaqarışıqlıq yaranır. Paşinyan əvvəlcə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət edir. Sonra Rusiyanın müdafiə nazirini yığır. Bir qədər sonra Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinə zəng edir. Axı bu ikili oyundur. Halbuki 2020-ci ildə imzalanan sazişdən sonra hamı gözləyirdi ki, bir il, il yarımdan sonra sülh müqaviləsi imzalanacaq. Göründüyü kimi, artıq hər kəs mənzərəni çox aydın görür. Mənzərə çox aydındır. Əməkdaşlarımız deyir ki, əslində 3 saat necə keçdi mən bilmirəm. Bizim efirin bitməsinə 4 dəqiqə bir zaman qalıb. Və mən istəyirəm bu 4 dəqiqədə hər birinizə qısaca da olsa 1-2 cümlə ilə fikirlərinizi ifadə etmək üçün müraciət edim. Bu dönəmdə gördük ki, düşmən kimdir? Düşmən aydındır, siz də dediniz. Amma düşmənin dostları kimdir? Bax, bu ərəfədə bir vətəndaş olaraq, bir azərbaycanlı olaraq hər birimiz necə davranacaq? Sizdən başlayayım, qısa-qısa hər kəsdən fikirlərini alım. Efir vaxtımız bitir. Vətəndaş olaraq davranışımız olacaqdır ki, daim təbliğat işləri aparacaq. Ən böyük işimiz olur ki, təbliğat işi aparmalıyıq və bütün gənc nəsil olsun, bütün simayədə çatdırmalıyıq ki, bizim düşmənimiz kimdir? Biz kimlə mübarizə aparırıq? Bu torpağı necə qorumalıyıq? Bu işlərindən yalnız təbliğat işlərinə məşğul olmalıyıq biz. Tarixi bir günlər yaşayırıq. Bugün əskərimiz artıq Qarabağda və ya Şərqi deyil, artıq tarixi torpaqlarımızda bir tarix yazır. Biz də hər birimiz orada bizim üçün savaşan, canından, qanından keçən şəhid ailələrinin, bugün də orada şərəfli və layiqətli vəzifələrini yerinə yetirən əsgərlərimizin, zabitlərimizin yanında olmalıyıq. Hər birimiz öz sahəsində əlindən gələni etməlidir ki, biz bu məsələləri, bu çətin bir prosesi məntiqi sonluğuna çatdıra bilək. Təşəkkür edirəm, buyurun. Dövlət əslində bir nemətdir, müstəqillik bir nemətdir. Biz bunu görürük, idrak edirik. Birinci, bunun şuur içərisində olmalıyıq. İkinci, milli ruhumuzu və tarix şuurumuzu diri tutmalıyıq. Və mən Azərbaycanın gələcəyinin çox parlaq olduğuna əminəm. Türk dünyasının, Türk birliyinin gələcəyi çox parlaqdır. Ona görə əsas məsələ odur ki, milli ruhumuzu, gücümüzü səfərbər edək, diri tutaq və gələcəyə əmin addımlarla irəliləyək. Çox təşəkkür edirəm. Buyurun. İlk növbədə Allah bütün şəhidlərimizə rəhmət eləsin. Öz qanı, canı bağlısında torpaqlarımızın azadlığı uğrunda vuruşan uşaqlara, qazilərə can sağlığı. Bir də onu deyim ki, əgər biz gözəl gələcəyimizi təmin eləmək fikrindəyiksə, mən belə qonşu istəmirəm. Mən istəyirəm ki, bu məsələ bir dəfəlik həll olsun. Ümumiyyətlə, gələcək siyasətimizi də bu tərəfə yönləndirməliyik. Qalalarımıza, gələcəyimizə problemlər yaşatmamalıyıq. Doğru, çox təşəkkür edirəm. Hacı, buyurun. Bəli, mən də hesab edirəm, tarixi bir fürsətdir və 30 illik işğal bizim inamımızı əlimizdən ala bilmədi və biz bu inamla bu qələbəni əldə etdik. Bu parlaq qələbədir, Azərbaycan tarixinin ən şanlı, şərəfli səhifəsidir və xoşbəxt insanlarıq ki, bu tarix hadisələrin şahidi olduq, iştirakçısı olduq bu və ya digər şəkildə. Mən düşünürəm ki, əsas bu inam hissini qorumaqdır, sarsılmaz inam olmalıdır gələcəyə və bugün gələcəyə ümid etməyə əsas var. Əgər biz torpaqlarımız işğalda olan zaman bu inamı itirmədiysə, bugün ümumiyyətlə itirməyə haqqımız yoxdur, biz daha da nikbin olmalıyıq. Əlbəttə, bu acıları biz yaşayırıq, hər bir müharibədə qurbanlar olur, amma bu qurbanlar həm Allah qatında dəyərlidir, həm də xalqımızın ürəyində həmişə yaşayacaq. Ona görə mən də şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Allah ordumuzu, dövlətimizi qorusun. Təşəkkür edirəm. Bəli, torpağı yurd edən məhz şəhidlərimizin məzarıdır. Amma bizim borcumuz şəhidlərimizi daim qəlbimizdə yaşatmaqdır. Ordumuz isə özünə bir borc seçib, şəhidlərin qisasını almaq. Almaqda da davam edirlər. Hər kəsin diqqəti monitora yönəlsin istəyirəm. Çünki Azərbaycan ordusunun Ermənistanın təxribatlarına cavab olaraq həyata keçirdiyi əməliyyatın yeni görüntüləri yayılıb, onu yayımlayacaq. Buyurun.
Bəli. Kəşke efir zamanı çox olsaydı bu görüntülərdən sonra biz daha gururla və iftiharla yenə də danışa bilsəydik. Amma inşallah biz birinci gün görüşəcəyik. Efirimiz yekunlaşır. Hər zaman belə olub. Zalımın cəlladı ədalət olub. Biz isə haqq ədalət davasındayıq. Yolumuz mübarək olsun.